Xoş gördük hər birinizi Teleseherin daimi izleyicileri. Sabahınız xeyir olsun. Gününüz də elə su kimi aydın olsun. Əbəs yerə demirik bu sözü, çünki bugün su çərşənbəsidir. Düzdür, hava bugün elədir ki, sanki yer çərşənbəsidir. Yerləri biraz səhv düşüb. Bəlkə də yer çərşənbəsi ola bilər. Su çərşənbəsidir. Əzəli çərşənbə olan su çərşənbəsidir bugün. Artıq Novruzun gəlişindən xəbər verir, bu baharın gəlişindən xəbər verir. Hər nə qədər havada bunu hiss etməsək də, amma əminəm ki, irəliyən günlərdə baharın qoxusunu təravətli yüzə ala biləcəyi havadan. Ümumiyyətlə, bu həftə biraz hava oynaqdır. Həm dünənki istəyə bax, indiki küləyə bax. Gün ərzində hava mənada dəyişəcək. Amma bizim əhval ruhiyyəmiz qoy dəyişməsin, yaxşı olsun, yaxşı göklənək. Əziz dostlar, sabahınız xeyir, yeni qoşanları da salamlayırıq. Biz 21 fevral tarixinin özünə məxsus maraqlı hadisələrinin cəhətlərinə keçəcəyik. Ayrı-ayrı illərdə bu tarixdə kimlər doğulub, nə kimi fəaliyyətləri ilə seçiliblər. ...21 fevral 2000-ci ildən dil və mədəniyyət rəngarəngliyini qoruyub saxlama məqsədi ilə Beynəlxalq Ana Dili Günü kimi qeyd olunur. Bugün UNESCO-nun 1999-cu ilin noyabrında keçirilən baş konferansının 30-cu sessiyasında təsis edilib. Ana dili insanın mənəvi aləminin zənginləşməsində, dünya görüşünün genişlənməsində, mükəmməl təhsil almasında, öz soydaşları ilə ünsiyyət qurulmasında mühüm rol oynayır, millətin özünə məxsusluğunu qoruyur. Əməkdar incəsənət xadimi Həbib İsmailov 1906-cı ilin bu günü Naxçıvana doğulub. Moskvada Dövlət Teatr Sənəti İnstitutunun rejissorluq və aktorluq fakültəsini bitirib. Böyük Dayaq, Öcü Ana filmləri rejissor Həbib İsmailovun ən sevilən və yadda qalan ekran əsərlərindəndir. Xalq rəssamı Böyük Ağa Mirzəzadənin doğum günüdür. Onun gənc illərində rəngkarlıq, grafika rəssamlığı və digər janrlarda müxtəlif mövzularda yaratdığı əsərlər qiymətli sənət nümunələri kimi rəssamlıq tariximizə daxil olub. Klassik ənənələrlə müasir standartları birləşdirən rəssam Avropa rəngkarlığını məharətlə Azərbaycan təsviri sənəti ilə uzlaşdırıb. Yadda qalan naturmortlar müəllifi kimi də tanınır. Əsərləri ölkəmizdə və xarici ölkələrin muzey, qalereya və şəxsi kolleksiyalarına saxlanılır. Azərbaycan şərqşünaslıq və tarix elminin korifeyi, Sovet İttifaqı qəhrəmanı akademik Ziya Bünyadov 1923-cü ilin dekabrın 24-də Azərbaycanın Astara şəhərində hərbi tərcüməçi ailəsində doğulub. 1941-ci ildə Bakı Hərbi Piyadalar Məktəbi bitirdikdən sonra müharibəyə yollanıb. Hərbi tapşırığı yerinə yetirərkən göstərdiyi şücaətə görə Sovet İttifaqı qəhrəmanı adına layiq görülüb. Ziya Bünyadovun şərqşünaslıq elminin müxtəlif sahələrinə aid çoxsaylı əsərlərində nəinki Azərbaycan xalqının, eləcə də bütün orta əsrlə müsəlman aləminin ictimai, siyasi və mədəni-iqtisadi tarixi təqdiq edilir. Onun bütün əsərləri ilkin mənbələrin dərin və dəqiq təhlilinə əsaslanır. Ziya Bünyadov öz fundamental tədqiqatları ilə Azərbaycan şərqşünaslıq məktəbinin şöhrətini ölkənin hüdudlarından çox-çox uzaqlara yayıb. Xalq artisti Yalçın Rızazadənin xatirə günüdür. O, 1946-cı ildə Lənkəranda dünyaya gəlib. Sənət yolu orta məktəbə təhsil aldığı illərdən başlayıb. Azərbaycan Dövlət Mədəniyyət və İncəsənət İnstitutuna, Üzeyir Hacıbəyov adına Azərbaycan Dövlət Konservatoriyasını bitirib. Konservatoriyanın tələbəsi olarkən Azərbaycan Dövlət Teleradio Komitəsində rejissor asistenti kimi fəaliyyətə başlayıb. Çalışdığı illərdə Gülarə Əliyevanın Dan Ulduzu ansambluna dəvət olunub. Onun ifasındakı bir çox mahnılar dillər əzbəridir. Əməkdar artist, tarzən, muğam ifaçısı Elxan Mansurov Bakıda musiqiçi ailəsində dünyaya gəlib. Tar çalmağı uşaq yaşlarından atasından öyrənib. Asəf Zeynal adına Orta Musiqi Məktəbini, Üzeyir Hacıbəyov adına Dövlət Konservatoriyasının tar sinifini bitirib. Elxan Mansurov Azərbaycan muğamlarının bilicisi və mahir ifaçısıdır. O, uzun illərdir ki, dövrü mətbuatda, radio və televiziyada sistə verişlərdə muğamlarımızın təbliği ilə məşğul olur. Son zamanlar milli geyimlərə tələbat artır. Tələbatın artması qiymətlərə necə təsir edir? Geyim qiymətləri hansı şərtlərə görə dəyişir? Az sonra. Əziz dostlar, biz təqvimi vərəqlədik, amma çox təəssüflə qeyd edək ki, bu təqvimə daha bir hadisə əlavə olunur, amma yaxşı hadisə deyil. Bizim mədəniyyətimizin, incəsənətimizin parlaq simalarından biri, görkəmli aksiyorumuz, Respublikanın xalq artisti Ramiz Novruz dünyasını dəyişdi. Bax, uzun sürən xəstəliklə mübarizə aparırdı, xərçənglə mübarizə aparırdı, amma görünür artıq onun həyatını xilas etmək mümkün olmadı. İstər teatr tamaşalarında, istər filmlərdə onun yaratdığı parlaq obrazlar,
bizim tamaşaçıların qəlbindədir, ürəyindədir. Elə bir Həzi Aslanov obrazı nəyə desən deyər. Çox təəssüf edirik. Allahdan rəhmət diləyirik dəyərli sənətkarımıza. Sənə deyim ki, mən ən son təxmini 2 ay əvvəl idi, səhv etmirəmsə, Azərbaycan Dövlət Akademik Milli Teatrında onun tamaşasını izləyəndə və mən bilirdim o həmin zaman əslində xəstə ilə mübarizə aparır, amma bunu səhnədə qətiyyən hiss elətdirmirdi və çox pozitiv. Ümumiyyətlə pozitiv insan idi. Əhval ruhiyyəsi də yerində idi. Tamaşadan çıxandan sonra səhnə arxasında da hamı ilə fotolar çəkdirirdi, söhbət edirdi. Yəni, çox təəssüf. Çox təəssüf edirəm, həqiqətən. Həyat, belə, dostlar, bu təqvimdə artıq yer ala biləcək hadisələrdən biridir ki, çünki görkəmli şəxsiyyət Azərbaycan mədəniyyətinin, incə sənətinin vacib şəxsiyyətlərindən biridir, Allah rəhmət eləsin. Keçid alaq indi daha bir ənənəvi rubrikamız təqvimdən sonra bürclərə. Qoç. Günün planını səhər saatlarını müəyyənləşdirin. Ciddi heç nə etməyin. Saatlar keçdikcə mənzərə dəyişəcək. Qəfil ideyaları dərhal həyata keçirməyə tələsin. Buğa, dostlarınızın təşəbbüslərini dəyərləndirin. Mübahisə etməyin. Tapşırıqlardan və öhdəliklərdən boyun qaçırmayın. Sakit, aramlı şəkildə çalışın. Əkizlər, uzun müddətdən bəri təxirə saldığınız və ya başa vura bilmədiyiniz işləri bugün yekunlaşdıra bilərsiniz. Gün ikinci yarısında istənilən mühüm addımdan əvvəl yaxşıca düşünüb daşının. Fərqli olmağa çalışın. Xərçəng, günün iki yarısında eyni vaxtda bir neçə işə başlamayın. Fəaliyyət sahənizdə yeni problem yaranacaq. İşgüzar təmaslardan yaralanaraq çətinliyi aradan qaldırın. Şir, tərəfdaşlıq münasibətlərində dönüş zamanıdır. Yaşamınızda yeni figür peyda olacaq. Sakit zaman olsa da, gərginlik qismən və tədricən artacaq. Qız, günün iki yarısında əhvalınız pis olmayacaq. Planlarda dəyişikliklər ola bilər. Etibar etdiyiniz insanın qəribə addımı sizi təəccübləndirəcək. Tərəzi, dostlar və həmkarlarla ünsiyyətdə yeni ideya, maraq obyekti formalaşa bilər. Zəruri informasiyaları toplayın. İstədiyinizi daha yaxşı, keyfiyyətli variantda əldə etməyə çalışın. Əqrəb, yerinə yetirməli olduğunuz işlər arasında ən mühümünü, önəmli saydığınızı seçin. Dərhal fəaliyyətə başlayın. Gündəlik qayğılar ciddi yanaşma tələb edir. Oxatan, günün iki yarısı qarışıq keçə bilər. Detallara, xırdalıqlara həddən artıq fikir verməyin. Gərginlik yığılarsa, münasibətlərin aydınlaşdırmasını bir qədər təxirə salın. Oğlaq, tərəfdaşlarla münasibətlərdə qəfil dönüşlər ola bilər. Baş verənlərin ciddilik səviyyəsi sizdən asılıdır. Günün ikinci yarısında qəfil təklif və ya xəbər ala bilərsiniz. Dolça, yeni işə və ya layihəyə başlamaq istəyirsinizsə, tələsməyin. Qərarlarınız düşünülmüş olmalıdır. Yaşamınızın yeni mərhələsinin konturları hələ formalaşmayıb. Günün ikinci yarısında ətrafınıza diqqətlə baxın. Balıqlar, hislərin, əsəblərin tarıma çəkilməsi istisna deyil. Yaxın gələcəklə bağlı perspektivlərinizi müəyyənləşdirə bilərsiniz. İrad və tələblərinizlə situasiyanı daha da ağırlaşdırmayın. Çərşənbə günündə Çeşmə başında gözüm bir Alagöz xanıma düşdü. Bax, Aşıq Ələsgərin dediyi o şehirdən olan misra yəqin ki, məhz bugün üçün deyilib, bugünə təsadüf eləyib. Bəli, bugün su çərşənbəsi dəyiz tamaşaçılar, biz artıq başlayarkən də qeyd etdik. Dədə-babalarımızdan gələn bir adətdir və çərşənbələrin ilkidir, əzəlidir. Məhz bugün bir çox maraqlı adətlər həyata keçirilir. Tonqal qalanacaq bugün. Nəinki tonqalın üstündən atlanırlar, hətta suyun üstündən də banırlar, belə bir adət var. Sonra da həmin yerdə bir saxsı qırılır bildiyim qədərlə və deyilir ki, bütün ağırlığımız elə bundan çıxır. Sonra o suyu götürüb verirlər xəstə adamlara, onlar da şəfa tapır. Müxtəlif məqsədlərlə istifadə edirlər, hətta bildiyim qədərlə evin təmizliyi üçün də istifadə edirlər. Yox, mən sınaqdan keçirməmişəm. Mən də keçirməmişəm. Yoxlayaram, çünki yeni işləmişəm, açıq olu desəm. Çoxdur, belə çərşənbələrim bəzən qələbə gələn, bəzən həm məzəli gələn, həm də ki, maraqlı gələ biləcək nüansları var, cəhətləri var. Bax, həmin o adətlər illərdir, əsrlərdir yaşayır, suya bağlılıq var. İnsanın sudan
ana bətnində belə suda yaşaması, orada dünyaya gəlməsi, ondan sonrası suya olan su bizim bütün həyat enerjimizi təşkil edir. Bak, bütün bunlar o dörd ünsür ki var, su, torpaq, yel, od, bax, onların birincisi elə sudur. Su çərşənbə daha nələrlə seçilir? Çərşənbə günündə çeşmə başında gözüm bir ala göz xanıma düşdü. Atdı mujqan oxun, keçdi sinəmdən, cadı qəmzələri qanıma düşdü. Bəli, Aşıq Ələsgərin də bu misraları məhz çərşənbə gününə işarət edir. Bu isə o deməkdir ki, qədim dövrlərdə su çərşənbəsində, eləcə də digər çərşənbələrimizdə də insanlar məhz çeşmə başında, su başında toplaşar, bir-birləri ilə hal-əhval tutar, bayramlaşardılar. Noruz bayramının həmçinin çərşənbələrin tarixi təbii ki İslam dininin Azərbaycanda yayılmasından da əvvələ aiddir. İslamın bu coğrafiyada yayılmasından əvvəl də su çərşənbəsi xalqın etnosun xatırladığı, ildə bir dəfə həyata keçirdiyi bir ənənə olub. Qədimdə ata-babalarımız su çərşənbəsində pak suyun olduğu yerlərə, çay, bulaq başına gedər əl üzlərini saf su ilə yuyardılar. Su çərşənbəsi adətən dirilikdir, su paklıqdır, su müqəddəsdir. Bu çərşənbə su kultu ilə bağlıdır. Su çərşənbəsində keçmiş zamanlarda nənələrimiz bulaq başına gedərdilər. Orada bir çox ayinləri, ritualları yerinə getirərdilər. Və bulaqdan ilk suyu götürüb lal su gətirərdilər evlərinə. Hətta o suyu evlərindəki körpələrin üstünə, xəstələrin üstünə belə çiləyərdilər ki, o xəstələrdə şəfa olsun. Su dirilik olduğuna görə. Və bəzən bundan xəmir yoğurardılar ki, o xəmir bərəkətli olsun. Aşın suyunu həmin sudan qoyardılar. Su çərşənbəsi ilə bağlı unudulmuş inanclarımız da var. Bu çərşənbədə evin damına buğda atarlar ki, bərəkət artıq olsun. Axar suyun qabağını kəsmək olmaz. Kəssən sənə xətər toxunar. Belə inanclar qədimdə suyun müqəddəs sayılmasına dəlalət edir. Adət ənənələr var. Suyun üstündən keçməkdir, məmsus işləməkdir. Novruz bayramında yəni yumurta boyuyurlar, qod-qodiya gedirlər, qapıqul asırlar, tonqal qalırlar hər çərşənbədə. Yəni, əsas çərşənbə bəzi yerlərdə 20-si keçirilir, bəzi yerlərdə 21-i keçirilir. Əvvəlki adət ənənələr daha yaxşı idi, papaq atmaq ocaq başında. Sonra qapı busmaq, bildiyim bunlardır. Tonqal qalamaqdır, yumurta rəngləməkdir, qapı busmaq kimi maraqlı adətlərimiz var. Folklorşünas İlhamə Qəssəbova deyir ki, əvvəllər su üstündən atlanmaq adəti də olub. Üç dəfə atlayandan sonra həmin axar suyun uzaq yerində bir saxsı qap sındırıb, nə dərd bəlamız varsa bu saxsı ilə getsin deyərdilər. Su çərşənbəsi həm də xalqın bir çox adət ənənələrinə görə xəstələrə şəfa verdiyi üçün suyun üzərindən atlanarlar, azarlarını, bezarlarını suya tökərlər və o sudan gətirib xəstələrə içizdirərlər ki, ona şəfa olsun. Bir də onu demək istəyirəm ki, insanın bu dünyaya gəlişi su ilə bağlıdır. Ana bətinində belə insanlar su olmasa, döl su ilə inkişaf eləməsə, dünyaya gələ bilməz və insanlar son bu həyatla vidalaşıb gedəndə belə su ilə paklanırlar. Yuyulub torpağa təhvil verirlər. Əslində, su çərşənbəsi qədim ənənəyə görə ilin başlanğıc günü hesab olunurmuş. Burada su rəmzi məna daşıyır və ötən ilin bütün neqativ enerjisini yuyaraq aparır. İlinizin su kimi aydın olması diləyi ilə su çərşənbəniz mübarək. Gülnar İlqarqızı, Ramin Qoca, Teleseher. Biz tez-tez müxtəlif bölgələrimizə səyahət edirik, virtual da olsa oradakı gözəl yerləri, məkanları və dadlı təamları çəkib tamaşaçılarımıza göstəririk ki, bu dəfə də yollanacağımız dilbər güşələrimizdən biri var, söhbət Zaqatala'dan gedir. Bax, orada çox maraqlı bir çörək bişir, kürə çörəyi. Elə o çörəyin adına, ətrinə, bax, bizim əməkdaşımız gedib bunu araşdırmaq. Ocağına, belə deyək. Zaqatala ümumiyyətlə tez-tez reportajlar hazırladığımız bölgələrimizdən biridir. Biz oradakı həm tarixi mədəni
hadiselere dikkat getiririk. Hem gündemde olan mesela hanım sahibkarların faaliyetine toxunmuşduk bu yaxınlarda. Eləcə də bax, indi Zaqatala çörəyi deyilən çörək var. Adi çörəklərdən 5-6-7 dəfə böyükdür və gözəl kürə çörəyidir. Onu necə hazırlayırlar, necə bu çörək pişirmə nənələri orada qorunub saxlanırlar? Gəlin tanış olaq. Zaqatalanın mərkəzindən 25 kilometr aralıqda yerləşən Muğanlı kəndində ta qədimdən kürə ənənəsi mövcuddur. Diqqət çəkən odur ki, bu kənddə bişirilən çörək digərlərindən fərqlənir. Muğanlı çörəyi adlanan kürə çörəyinə böyük tələbat olduğundan artıq kütləvi istehsalına başlanılıb. Sifarişlər də olur. Şükürün iş sifarişlərimizdə və sifarişə görə də işimiz vardı. Az da olabilir, çox da olabilir. Hazırlayıram, 100 olur, 150 olur, 120 belə. Biz xəmri 3 kilo yarımdan qoyuruq, hazırlayırıq. Ki, kündə də gəlir, sonra peçə tökülü çıxardığında da çəkiylə 3 kilo təmiz qalır. Bişirilən çörəklər satılmaq üçün rayon mərkəzinə, ətraf rayonlara, hətta Bakıya göndərilir. Bu çörəyə tələbatın artmasına səbəb isə heç bir qasqı olmadan bişirilməsidir. Kilogram ağırlığında olan muğanlı çörəyi tam təbii mayadan hazırlandığından onu 15-20 gün ərzində saxlamaq mümkün olur. Kürə çörəyi Muğanlı kəndində demək olar ki, hər evdə bişirilir, amma bu o qədər də asan başa gəlmir. Keyfiyyətli çörək istəyirsənsə, xeyli zəhmət çəkməlisən. İri həcmli çörəyin içinin yaxşı bişməsi üçün istiliyi düzgün nizamlamalı və günün bir neçə saatını bu işə sərf etməlisən. Çörək kürədə 150-200 dərəcədə ən azı saat yarım 2 saat ərzində bişirilir ki, bu da çörəyin ağırlığına və qalınlığına baxmayaraq onun içinin daha yaxşı bişməsinə səbəb olur. Çörəyin müştərisi isə istisi soyumadan gəlir. İndi özüm pişirmirəm, çünki yaşlanmışam, biraz buna əziyyət çəkmək lazımdır. Amma cavanlığımda həmişə özüm pişirmişəm. Kim kəndə gəlir, bir dəfə bu çörəkdən yiyirsə, bilin ki, o bu çörəyi axtaracaqdır. Çox dadlı, əsl kənd çörəyi. Nə cür deyək, orqanik belə hazırlanır. Kənddəki kürələr tutumuna və tikintisinə görə fərqlənir. Daha yüksəkdə tikilən və 40 çörək tutumlu olan bu kürə qapalı olduğundan termos rolunu oynayır və temperaturu daim normada saxlayır. Bu da çörəyin yaxşı bişməsində mühüm amildir. Bu bizim kəndimizdə dədə-babadan bir kürə çörəyi olub. Kürəmiz olub, təndir və başqa peşlər yoxdur. Kürəmiz odunla qızdırılır. Davamlı yanır, heç demək olar ki, heç sönmür. Termos rol oynayır heç. Bütün 24 saat sutkan sönmür. Muğanlının kürə çörəyi günlərlə saxlanılsa da keyfiyyətini, dadını, tamını itirmir. Qiymətinə gəlincə çəkisindən asılı olaraq 3-4 manata satılır. Uşağın mənafiyinin qorunması üçün Ailə Məcəlləsi və Mülki Məcəllədə müəyyən mühafizə edici qaydalar nəzərdə tutulmuşdur. O qaydalara görə 18 yaşına çatana qədər uşağın əmlakının satılması üçün, öz gənikləşdirilməsi üçün mütləq şəkildə yerli icra hakimiyyəti orqanlarının qəyyumluq və himayədarlıq qurumu razılıq verməlidir, yazılı razılıq verməlidir. Əgər belə bir yazılı razılıq olmasa, uşağın əmlakı satıla bilməz. Çünki həmin qurum müəyyən edəcək ki, bu əmlakın satılması uşağın mənafiyinə xidmət edir, yoxsa yox. Hətta valideyn olsa belə, qanun uşağın mənafiyinin qorunması üçün bu məsələni dövlətin üzərinə qoyur ki, dövlət uşağın hüququnu qorusun. Son
günlər yaranan xəstəliklər, artan viruslar səbəbilə təəssüflər olsun ki, xəstəxanalarda biz uçsuz bucaqsız növbələrin şahidi oluruq və bir qədər də icbari tibbi sığortadan istifadə edənlərin sayının artması səbəbilə baş verir bu növbələr, amma artıq bu problem aradan qalxacaq. E-təbib tətbiqində bax, onlayn biz növbə götürəcəyik çox rahat şəkildə. Artıq bax, növbələri gözləməyəcəyik. Görsənir, bax, demək, e-tətbiqə daxil olursan, orada onlayn növbə götürürsən xəstəxanaya. Bu yaxşı bir şeydir. Bax, əvvəllər gəlirdin həmin o xəstəxanaya, görürdün ki, növbə düzülüb və sən gözləyirdin o növbəni nə qədər. Özü də ya özünün xəstəsənsə, yəni yanındakı xəstədirsə, bu vəziyyəti daha da ağırlaşdırdı. Növbə gözləmək adamın səbrini tükədir və ya zəng vursan, özün üçün müəyyən saata növbə alırsan, bəli, amma yenə də gəlib həmin saatda düşə bilirsən. Amma onlayn növbə daha rahatdır. Daha rahatdır. Əvvəlcədən təyin alırsan ki, saat 14:05-də mən orada olacağam. Gəlirəm və həkim də xəstəni o vaxta qədər müayinə edib bitirmiş olur. Yəni müayinə bitmiş olur. Ona görə də əlavə bir narahatçılığa səbəb olmur. Görək bu məsələ nə cür tənzimlənir və bununla bağlı qaydalar nə cürdür? Xəstəxanalarda onlayn növbə rejiminə keçilir. Onlayn növbələr e-təbib tətbiqi vasitəsilə götürüləcək. Tətbiqdə tibb müəssisələrinin onlayn növbə götürülməsi üçün bölmə yaradılıb. Yenilənmiş e-təbib mobil tətbiqindən asan login ilə daxil olmaq mümkündür. Eyni zamanda mobil nömrə ilə də qeydiyyat mümkündür. Də randevu sisteminin hazırlanması istiqamətində işlər aparılır. Bu onunla əlaqədardır ki, tibb müəssisələrinə müraciətlər onlayn qaydada aparılsın. Yəni hər bir şəxs onlayn randevu götürərək həkim qəbuluna və yaxud digər tibbi xidmətlərdən istifadə edə bilsin. Proses əhalinin işini asanlaşdırmağa hesablanıb, bununla da tibb müəssisələrində növbələrin qarşısı alınacaq. Əvvəl gedib növbəyə dayanırdıq, amma indi təbibin proqramı ilə onlayn növbə getirib gedə bilərik, vaxt itkisi olmasın deyə. Bu xidmət istər sosial sferada, istər insanlar üçün rahatçılıq yaradır. Onlayn növbə əvvəlcədən öz işi, öz proqramı, planı qərarlaşdırırsan və sistemli şəkildə bu və ya digər işlərin, məsələn, xəstəxanaya gedib yerləşməyin, orada müalicə almağın, təbii ki, fikirləşirəm ki, qabaqcadan əgər bu işlərin hamısını bir sahmana salmaq olarsa, istiqamətləndirmək olarsa, bu da bizim ümumiyyətlə Azərbaycan Respublikasında səhiyyə sahəsi olan yenilik kimi nəzərə alınmalıdır. Əvvəldə getdim xəstəxanaya, növbəsiz şəkildə getdim. Sıxlıq çox oldu. Yəni həkimin qəbuluna düşə bilmədim. Yəni, i̇ndi onlayn şərait olacaq, növbəmi götürəcəm. Yəni arxayın şəkildə, sərbəst şəkildə gedib, yəni nə işim varsa onlayn şəkildə, yəni növbəmi götürüb gedib işimi görəcəm inşallah. Səhiyyə müəssisələrində növbələrin yaranmasının səbəbi isə icbari tibbi sığortadan yararlananların sayının artması ilə əlaqədardır. Bu səbəbdən yaradılan yeni tətbiqdə bir sıra funksiyalardan da istifadə olunacaq. Qeydiyyatdan keçdikdən sonra orada şəxsi məlumatlarla tanış olmaq mümkündür. Hər bir şəxs öz şəxsi məlumatını orada əks olunduğunu görür. Laborator analizlərinin nəticələri ilə tanış olmaq mümkündür. Şəxsi məlumatlara bir çox müraciətlər daxildir. Tutalım, tibb müəssisələrinə edilən müraciətlərin ardıcılığını görmək mümkündür. Həkim tərəfindən təyin olunmuş diaqnozları görmək mümkündür. Göstərilmiş tibbi xidmətlərin sayını, çeşidini və s. görmək mümkündür. Onu da qeyd edim ki, bu məlumatlar hamısı şəxsin müraciət etdiyi tibb müəssisəsi tərəfindən sistemə daxil edilir və hər bir şəxsin öz e-təbib mobil tətbiqinə daxil olduqda orada bu məlumatları görə bilər. Bölmə e-təbib tətbiqində yaxın vaxtlarda istifadəyə veriləcək və xəstəxanalarda növbə problemi az da olsa aradan qalxacaq. Yeri gəlmişkən xəstəxanalarda onlayn növbələrin götürülməsi məsələsi dünya təcrübəsində geniş yayılıb. Məsələn, qonşu Türkiyədə xidmətlər zərfinə daxil olan tibbi xidmətlərdən yararlanmaq istəyən vətəndaş onlayn növbə götürərək xəstəxanaya yaxınlaşır. Nilufər Səlim, Teleşəhər. Əslin fəlakiyyətinin iqtisadi zərərləri. Türkiyədəki zəlzələ qlobal iqtisadiyyata necə təsir edəcək? Ekspertlər və mütəxəssislərin fikirləri az sonra. Əziz dostlar, bugün su çərşənbəsidir, ilk çərşənbədir və elə bununla bağlı da biz mövzu qoymuşuq sizə bir sualla
sual ünvanlayacağız, daha doğrusu müraciət edirik. Sualımız ondan ibarətdir ki, bax, bu çərşənbələrlə bağlı hansı adətləri, ənənələri xatırlayırsınız? Bununla bağlı fikirlərinizi 054-555-6601 WhatsApp nömrəmizə yaza bilərsiniz. Birim mən dedim, suyun üstündən atlanmaq. Bu adət var, su çərşənbəsində həyata keçirirlər. Su falı deyilən bir şey var. Mən sınaqdan keçirmişsən. Üzü falını deyirsən? Üzü o ayrıdır. Sonra, məsələn, gördüyün yuxunu suya danışmaq adəti var. Bu da var. Çoxdur. Yəni, bu adətdən gəlir, amma yalnız çərşənbə bayram ərəfəsində deyil, adi bir vaxtda da o da ola bilər, amma su çərşənbəsində daha aktualdır. Aktualdır mən bildiyim qədərilə. Bu, su çərşənbəsi günündə daha çox edilir. Yəni, gərək elə tamaşaçılarımız da bir-birindən maraqlı fikirlərini bizimlə bölüşəcəklər və biz də yeni adətlər öyrənmiş olacaq. Əziz dostlar, siz fikirlərinizi yazın, biz isə qısa reklam fasiləsinə bağlanaq. Hər gün olduğu kimi elə bugün də sosial media gündəmimiz də zəngindir, belə deyək, həmkarımız Şaiq artıq hazırdır onları bizə çatdırmağa. Və prioritet mövzu əlbəttə ki, Türkiyədə baş verən zəlzələ ilə bağlı görüntülər və digər hadisələr də var. Onu da vurğulayaq ki, bax elə, Hatayda yenə zəlzələ olub dünən gecə saatlarında 3 nəfər dünyasını dəyişib, 213 nəfər isə yaralanıb. İndi isə sosial mediada yer almış görüntülərlə tanış olaq. Buyur. Sabahınız xeyir olsun, əziz həmkarlarım. Dəyərli izləyicilər, xoş gördük. Bəli, dünən təkrar zəlzələ baş verdi Hatay bölgəsində. 6,4 bal gücündə bu istiqamətdə xəbərlərimiz olacaq sizə. Eyni zamanda daha öncə baş verən zəlzələnin yeni görüntüləri də paylaşılıb sosial şəbəkələrdə. Zaman-zaman müəyyən yeni görüntülər paylaşılır. Hansı ki, müşahidə kameralarına yansıyan görüntülərdən söhbət gedir. Bir neçə dəqiqəlik xəbər turunda sizə ən son məlumatları çatdırmağa çalışacaq. Bəli, Hatayda təkrar zəlzələ oldu, əziz tamaşaçılar, dünən axşam saatlarında və 3 nəfər bu zəlzələ nəticəsində həyatını itirdi və 3 binanın yıxıldığı da bildirilir. Söhbət Hatay'dan gedir təbii ki və 213 nəfər, bəs bu dünən axşam olan zəlzələdə yaralanıb və axşam saatlarından xilas etmə işləri sürətli şəkildə həyata keçirilir və əlbəttə ki, təkcə Antakyada 2 binanın dağıldığı bildirilir. 6,4 bal gücündə olan zəlzələdə, məhz bu zəlzələdən sonra 32 dəfə aftershock qeydə alınıb. Əziz tamaşaçılar, təkrar zəlzələnin olub-olmaması ilə bağlı da hələ ki, heç bir məlumat verilmir. Amma mütəxəssislər həmin ərazilərdə ciddi araşdırmalar aparır və eyni zamanda da xilas edicilər, təbii ki, dağılmış 3 binadan insanları xilas etməyə çalışırlar. Növbəti məlumatımız da, əziz tamaşaçılarımız, Azərbaycan xilas ediciləri ilə bağlı olacaq. Fövqəladə Hallar Nazirliyinin xilas ediciləri dağıntılar altından 53 nəfəri sağ, 780 nəfərin isə cəsədini çıxarıblar. Bundan bağlı da yerli saytlarda dünən məlumat yer aldı. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin tapşırığına əsasən, Türkiyədə olan Fövqəladə Hallar Nazirliyinin çevik xilas etmə qüvvələri qardaş ölkədə baş vermiş güclü zəlzələnin fəsadlarının aradan qaldırılması və axtarış xilas etmə əməliyyatlarını davam etdirirlər. Bu barədə Fövqəladə Hallar Nazirliyinin mətbuat xidməti məlumatı yayıb. Məhz Fövqəladə Hallar Nazirliyinin qüvvələri bu vaxtı da Kahramanmaraş və Hatay bölgələrində həyata keçirdikləri axtarış xilas etmə əməliyyatları nəticəsində dağıntılar altından ümumilikdə 53 nəfəri sağ-salamat xilas etməyi bacarıblar. 780 nəfərin isə cəsədini çıxararaq aidiyyat üzrə təhvil veriblər. Əməliyyatların gedişi barədə isə əlavə məlumatın veriləcəyi də bildirilir. Mütəmadi olaraq kütləvi informasiya vasitələrində, sosial mediada ictimaiyyət məlumatlandırılır, əməliyyat çəkilişindən olan görüntülər paylaşılır. Bu arada xilas edicilərimizdən bir məlumat da səsləndirəcəm. Deməli, xilas edicilərimiz Hatayda tapdıqları qızıl ziynət əşyalarını polislərə təhvil veriblər və həmin görüntülər də sosial şəbəkələrdə paylaşılıb. Türkiyənin Hatay bölgəsində Fövqəladə Hallar Nazirliyinin xilas ediciləri tərəfindən aparılan axtarış xilas etmə əməliyyatları zamanı dağıntılar altından tapılan əşyalar, qızıl və digər ziynət əşyaları yerli polisə təhvil verilib. Bu barədə Fövqəladə Hallar Nazirliyi də məlumat yayıb. Bildirilib ki, məhz xilas edicilər Türkiyənin 2 bölgəsində axtarış xilas etmə işlərini davam etdirirlər. Qeyd edək ki, Türkiyədə zəlzələdə həlak olanların sayının da 41 mini keçdiyi bildirilir. Əziz tamaşaçılar,
Bu rəqəm də gün bə gün çox təəssüflər olsun ki, artmaqdadır. Bu arada o tapılan əşyalardan danışdım, qızıl ziynət əşyalarından. Ümumilikdə orada o təbii ki, zəlzələdə həyatını itirən insanlar 41 min insandan söhbət gedir burada və bu insanların əşyaları, özəl əşyaları və onların qızıl ziynət əşyaları həmin ərazilərdə əlbəttə ki, polis gecə-gündüz xidmət aparır ki, kimsə oradan nəyisə götürməsin. Və həmin əşyalar, qızıl ziynət əşyaları, kimlərə sahib pul, ümumiyyətlə şəxsi əşyalar toplanır və əlbəttə ki, xüsusilə nəzarətdə saxlanılır. Növbəti məlumatımıza gəlincə isə bu məlumatımız, əziz tamaşaçılarımız, zəlzələnin yeni görüntüləri ilə bağlıdır. Müşahidə kameralarına yansıyan bir görüntü təqdim edəcəyik sizə. Rejissorumuzdan xahiş edirik, sosial şəbəkələrdə paylaşılan həmin görüntünü təqdim etsin. Adi bir karavandır, turistik qoşqu, mən belə deyərdim. Və ötən gün sosial şəbəkələrdə paylaşılan həmin görüntü adi düz yerdə durub avtomobil, mən belə deyərdim, karavan və onun necə sirkələndiyi aydın şəkildə kameradan da hiss olunur. Və bu da zəlzələnin dəhşətini bir daha gözlər önünə gətirmiş olur. Türkiyədə dəhşətli zəlzələ zamanı 112 təcili zəng mərkəzi işini davam etdirib. Onlarla da bağlı müşahidə kameralarına yansıyan görüntülər paylaşılıb. Kahramanmaraş şəhərindəki güclü zəlzələ zamanı məhz qonşu Osmaniyədə yerləşən 112 təcili zəng mərkəzi işini davam etdirib. Həyat üçün təhlükə olan o anlarda vəzifəsini davam etdirən personalın görüntüləri kameralara əks olunub. Maraqlıdır ki, zəlzələ zamanı şəxsi heyət zənglərini kəsmədən söhbətlərini davam etdirməyə çalışırlar. Qeyd edək ki, məhz zəlzələnin episentrinə bitişi olan Osmaniyada 339 bina dağılıb və 991 nəfər həyatını itirib. Əhsən, həqiqətən də onların hər biri ayrıca bir qəhrəmandır. Çünki o anda da xidmət göstərirsə, öz işinin başındadırsa, bu ancaq tədqirə layiq bir haldır. Sonda bir görüntü təqdim edəcəyik sizə. Deməli, zəlzələ baş verən gün bir neçə günlər öncə, məhz zəlzələdən sonra Hatay hava limanında yaranmış panika, səs-küy, insanların təşvişi kameralara yansıyır. Mən təklif edirəm ki, bərabər həmin görüntüləri izləyək. Təəssüflər olsun ki, bax, bu dəhşətli anlar da elə ötən gün məhz Hatay bölgəsində yenidən yaşandı. Artıq 20 günə yaxındır ki, bax, biz təəssüflə qardaş ölkədə baş verən bu zəlzələnin fəsadlarından danışırıq. Zəlzələ insan etkisi ilə yanaşı, həmçinin infrastrukturun da sıradan çıxması deməkdir ki, bax, elə bölgələr var ki, demək olar ki, şəhər tamamilə yerli yeksan olub və bu dağıntıları təmizləmək, yenidən tikinti işləri aparmaq da bunlar çox böyük vəsait tələb edir. Vaxt, zəhmət, vəsait, bütün bunlar Türkiyəni qarşıda ciddi sınaqların gözləyəcəyindən xəbər verir. Ümumilikdə ekspertlər müxtəlif cür dəyərləndirirlər. 50, 60, 80, 100 milyard dollar həcmində Türkiyəyə iqtisadiyyatına ziyan dəyib. Bax, bu zəlzələ xüsusən də, bax, zəlzələ 2 həftə əvvələ baş verdisə, dünən də bu zəlzələ davam etdi. Yəni, 6 baldan yuxarı zəlzələ oldu. Yəni, hələ də proqnozlaşdırıla bilmir nə olacaq, necə olacaq. Bu davam eləsə, iqtisadiyyata ziyan dəyə bilər. Dağıntılar var və yalnız milli birlik, milli təsanüd, belə bir ifadə Məhəmməd Əmin Rəsulzadənin təbirincə desək,
bu anlayışlar xalqı birləşdirə bilər. İqtisadiyyata yardım lazımdır. Belə bir vaxtda şirkətlər, bəli, nəinki yalnız Türkiyə əhalisi, xaricdən olanlar, həmçinin bütün dünya birləşməlidir belə. Eləcə də bir çox xarici ölkələr öz yardımını təklif ediblər. Əlbəttə, kimlərsə qardaş niyyəti ilə eləyir, kimlərsə nəyinsə müqabilində bunu təklif edirlər. Amma istənilən halda əminəm ki, Türkiyə xalqı mübariz xalqdır və bu sınaqdan da uğurla keçəcək, öz iqtisadiyyatını, öz dövlətini bərpa edəcək və ucalara qaldıracaq. Bugün dünyanın iqtisadi mənzərəsinə baxdıqda Türkiyənin də adı inkişaf edən bazarlar sırasında hallanır. Müxtəlif sahələrdə kənd təsərrüfatı, tekstil, elektronika malları, tikinti materialları istehsalı baxımından qardaş ölkə kifayət qədər uğur qazanıb. Maraqlıdır. Əsrin faciəsi regionun, ümumilikdə isə dünyanın iqtisadi mənzərəsinə necə təsir eləyəcək? Konkret olaraq zəlzələ baş verən ərazi ölkə iqtisadiyyatının 10%-dən çoxunu təşkil edir. Burada Türkiyənin ilk 1000 şirkətini siyahısına düşən 150-dən artıq iri müəssisə yerləşir. Ki, onlardan da 71-i beynəlxalq sertifikatlı və ixrac potensiallıdır. Türkiyənin deyir ki, əsas ixrac bazarları Avropa ölkələri olubdur. Fransa, İtaliya, xüsusilə Almaniya Türkiyənin ixrac etdiyi məhsulların strukturundadır. Əsasən avtomobillər 5.5%-lik payı olubdur Türkiyə ixracında. Yük qoşqu avadanlıqları, motorlu hissələr, qızıl və brilliant məhsulları bunlar 4% paya malikdir. Kənd təsərrüfatı məhsulları öz növbəsində xüsusilə də region aspektindən baxsaq əhəmiyyətlidir Türkiyənin ixracında. Məsələn, Rusiya bazarında Türkiyənin payı kənd təsərrüfatı ixracında əhəmiyyətli qədər gözə çarpacaq səviyyədə özünü göstərir. Region ölkələrinə gəldikdə isə Türkiyənin Azərbaycan və İran bazarında ixrac payı 1.2, Gürcüstanın 0.8, Rusiyanın payı isə müxtəlif illərdə 5-3% arasında dəyişir. Amma təbii ki, söhbət ümumilikdə Türkiyə iqtisadiyyatının dayanmasından getmir. Belə ki, qarşıdakı aylar üçün xarici mütəxəssislərin proqnozlarına görə 50% sənaye istehsalında ləngimələr ola bilər. Bəziləri bunu 25, yerli Türkiyə mütəxəssisləri isə rəqəmlərin 60-70% arası dəyişəcəyini ehtimal edir. Türkiyənin deməli 2023-cü ildə dövlət büdcəsinin kəsir hissəsi 35 milyard dollar həcmindədir. Əgər 100 milyard dollarlıq bir zərər dəyibsə, bu təxminən 3 illik büdcə kəsri deməkdir. Ona görə də büdcə hesabına Türkiyə bu zərərlərdən qaldırılması təbii ki mümkün deyildir. Təbii ki əlavə dəstəklərə o cümlədən də uzun müddətli bir dövr ərzində təbii ki burada işlər gedəcəkdir. Təxminən hesab edirəm ki əsaslı şəkildə işlərin tamamlanması üçün ən azı bir 5 ilə qədər zaman lazım olacaqdır. Türkiyədə baş verən zəlzələrin dünya iqtisadiyyatına və onun istiqamətinə ciddi təsir edəcəyini gözləmirəm də həmin ərazilərdə fəaliyyət göstərən şirkətlər, vətəndaşlar müəyyən çətinliklər çəkə bilər, amma ümumi şəkildə bunun qlobal problemə çevriləcəyini düşünmürəm. Hal-hazırda qlobal iqtisadiyyata əsas təsir edən məqam inflyasiya və inflyasiya ilə mübarizədir. Rusiya, Avropa, Rusiya qərb sanksiyalarıdır. Çinin iqtisadiyyatının bərpasıdır. Zəlzələ baş verən ərazilərdə insan etkisi ilə bərabər infrastrukturun da tamamilə sıradan çıxması o deməkdir ki, qarşıdakı illərdə Türkiyənin əsas investisiya istiqaməti məhv olmuş şəhərlərin yenidən bərpası sayəsində olacaq. Amma bütün hallarda qarşıdakı illərin proqnozları qardaş ölkə üçün ümid vericidir. Türk sahibkarların adaptasiya qabiliyyəti ilə qısa zamanda ölkə iqtisadiyyatı əvvəlki vəziyyətinə qayıdacaq. Bilirə Mikayla, Cavid Şərifov, Telesəhər. Bəli, biz də böyük bir müharibədən çıxdıq, vətən müharibəsindən çıxdıq və o zamandan bura artıq 3 ilə yaxındır ki, biz də işğaldan azad etdiyimiz bölgələri bax elə yenidən çiçəkləndiririk, sürətlə tikinti işlərini davam etdiririk, insanların tezliklə burada yaşaması üçün hər cür şərait yaradılır və biz danışacağıq indi Horadiz Ağbənd dəmir yolunun tikintisindən ki, hansı ki elə burada da işlər sürətli şəkildə davam edir. Əlbəttə, demək olar ki, hər bir işğaldan azad edilən torpağımıza ilk atılacaq adım əlbəttə yoldan başlayır. Yol özü bir mədəniyyətdir. İstər asfalt yolun çəkilməsi, biz böyük o zəfər yolu heç o vaxtda biz çox danışmışıq, nümayiş etdirmişik öz yerində. Amma sənin dediyin bu yolda dəmir yolların infrastrukturunun açılması bölgədə
gediş-gəlişin, ticari əlaqələrin açılması məncə çox prioritet məsələ olaraq qalır və bu yöndə kifayət qədər uğurlu adımlar atılır. Bax, onlardan biri ilə tanış olaq. Horadiz Ağbənd dəmir yolu xəttinin layihələndirmə və tikinti işləri davam edir. Ox üzrə uzunluğu 110,4 km olan dəmir yolu xəttinin keçdiyi ərazilərdə 60 metr enində mina təmizləmə işləri aparılıb. Genişləmələr tələb olunan ərazilərdə mina təmizləmə əməliyyatları davam edir. Tikinti isə 3 mərhələdə həyata keçirilir. Birinci mərhələ üzrə işlərin 90% başa çatır. Horadiz Ağbənd dəmir yol xəttinin Həkəri çayı üzərindən keçən hissəsində 14 aşırımlı və 418 metr uzunluqlu Azərbaycanın ən uzun dəmir yolu körpüsü tikilir. İkinci mərhələdə isə biz deməli Sultanlı, Qumlar, Həkəri və Mincivan stansiyaları üzərində 30 və 85-ci kilometrlərdə işlərdən danışırıq və üçüncü bu mərhələ üzrə isə işlər təxminən yəni 30-35%-ə qədər belə tamamlanmışdır. Tikinti işlərində gənc mühəndislər də iştirak edir. Qarabağ zonasında struktur, infrastruktur layihələrində belə özdə belə böyük bir layihədə işləmək bizi həvəsləndirir ki, burada işlərimizi əlimizdən gələni əsirgəməyək. Mən burada deməli rəhbərlik hesabatlarının hazırlanması, dövlət hüquqi aktlarının hazırlanıb və onların işləmlərinin görülməsinin nəzarət etməkdir və təbii ki, bundan sonra da onları müvafiq qurumlara ötürməkdir. Üçüncü mərhələnin layihələndirilməsi isə yekunlaşıb. Tezliklə bu mərhələ üzrə də işlərə başlanılacaq. 9 stansiyadan ibarət olacaq dəmir yolu xətti ilə sərnişin və yük daşınacaq. Xətt üzrə elektrik qatarları da fəaliyyət göstərəcək. Son zamanlar milli geyimlərə tələbat artır. Tələbatın artması qiymətlərə necə təsir edir? Geyim qiymətləri hansı şərtlərə görə dəyişir? Az sonra. Bəli, bax, hələ bu il axır çərşənbələrində, həmçinin Novruz bayramı ərəfəsində xüsusilə də aktuallaşır bu məsələ. Milli geyimlərə tələbat daha da artır. İstər elə televiziya işçiləri olsun, biz artıq bayram ərəfəsində müraciət edirik bu cür geyimlərə. Həmçinin sıravi vətəndaşlarımız, bax, hələ bayram günlərində fotosesiyalar edirlər özləri üçün, ona görə də bu geyimləri bir qədər aktuallaşdırır. Bəsən o ailəvi yığışırlar, ana, ata, övladları bir gözəl bir milli geyimlərdə fotosesiya edirlər. Və həmçinin şəhərimizə, Azərbaycanımıza, ölkəmizə gələn turistlərin də diqqətini cəlb edir. Bizim bu milli geyimlər adət-ənənələrimizi özündə əks etdirən, milli naxışları özündə tərənnüm etdirən bax, bu geyimlərdə Azərbaycan var, bizim ölkəmizin mədəniyyəti ruhu var sanki bu geyimlərdə. Ona görə də bu geyimləri həm periodik olaraq Novruz bayramlarında, bayram günlərində və çərşənbələrdə xüsusən də yada salırıq, geyinirik. Əslində hər zaman aktualdır, amma xüsusilə də bu bayram günlərində daha qabarıq formada istifadə olunur. Bəs görəsən, bu qiymətlərə təsir edirmi həm satış, həm kirayə qiymətlərinə? Bahar fəslinin gəlişini xalqımız böyük təntənə ilə qarşılayır. Keçmişdə olduğu kimi elə bugün də Novruz bayramında milli atributlardan geniş istifadə olunur. Bunlardan biri də ta qədimdən öz gözəlliyini qoruyub saxlaya bilmiş milli geyimlərdir. Milli geyimlərimizə toy və xına mərasimlərində, eyni ilə televiziya və verilişlərdə daha çox tələbat olur. Milli geyimlərimizdə çalışırıq ki, biz hər zaman milli ornamentlərdən istifadə edək. Bu Qarabağ, Şuşa, Şirvan, Xankəndi naxışları olur ki, biz çalışırıq, ilhamlanaq. Novruz bayramı ərəfələrində xanımlar və bəylər bizə xüsusilə müraciət edir. Biz çalışırıq hər bir kəsə uyğun olaraq parça növlərini seçək, eyni ilə parçaya uyğun rəng növlərini seçək. Hər bir şəxsə özəl olaraq geyimlər çıxarılır. Təbii ki, bu eskiz üzərində və parça üzərində olur.
Milli geyimlerin satışı ve kirayesine tələbat əsasən Novruz bayramı ərəfəsində çoxalır. Geyimlerden bayram şənliklerinde, tədbirlerde geniş istifadə olunur. Burada həm böyüklər, həm də uşaqlar üçün milli geyimler təklif olunur. Satış ve kiraya qiymətlərinə gəldikdə isə bu parçanın materialına, geyimin ölçüsünə ve formasına göre değişir. Geyimlerimizin qiymətləri bölgələrimizə və geyimlerin üzərində istifadə olunan naxışlar əsasən dəyişir. Təbii ki, sifarişçi əsasən bizim geyimlerimiz boy və ölçü olaraq da dəyişir və qiymətlərimiz bu aralıqda olur. Böyüklərlə yanaşı təbii ki, uşaqlar üçün də geyimlerimiz olur. Hətta bizə tələbat olur ki, ailəvi geyimlərdə sifariş verənlər olur. Həm uşaq, həm ana, həm ata üçün xüsusi milli geyimlər hazırlanır. Milli geyimlerimizdə ətək, köynək, arxalıqdan əlavə xüsusilə araqçın və kəlağaydan istifadə edirik ki, bu bütün milli geyimi tamamlamağa yardımcı olur. Tələbatın artması kirayə və satış qiymətlərinə təsir etmir. İlaxır çərşənbələr və xüsusilə də Novruz bayramı ərəfəsində geyimlərdən əlavə həm də milli aksesuarlara da maraq artıb. Ən çox tələb olunan aksesuarlar isə araqçın, kəlağayı, kəmər və çarıqlardır. Tərla Mahmudova, Zahar Həşimov, Tele Səhər. Fevral bugün ilk çərşənbədir, bugün su çərşənbəsidir. Bax elə bu günlə bağlı hansı adətlərimiz var, hansı adətləri xatırlayırsınız və yaxud da elə edəcəksiniz bəlkə də axşama doğru. Onları bizimlə də bölüşün, bəlkə öyrənmək istəyənlər var, elə biz də edə bilərik. Sizin müxtəlif bölgələrimizdə o qədər maraqlı adətlər var. Bir demək olar ki, Novruz bayramı günlərində, çərşənbələrdə folklorşünas alimləri qonaq çağırdıqca onlar bizim müxtəlif bölgələrimizdə hər bölgənin öz adəti var. Hətta deyərdim ki, müəyyən bir bölgə və rayonundakı kəndlərin də fərqli-fərqli adətləri var, ənənələri var ki, baxsan görürsün ki, böyük bir dəryadır və bu Novruz bayramındakı adətlər. Keçirəlaq, bax elə bax, bu mövzu ilə bağlı sizin fikirlərinizi biz gələn saat çatdıracaq Instagram səhifəmiz və eləcə də WhatsApp nömrəmiz ixtiyarınızda. Daha sonra qayıdırıq. Tele Səhər qaldığı yerdən davam edir. Bizə yeni qoşulanlar, sabahınız xeyir olsun. Bax elə gününüz də bu su çərşənbəsi kimi aydın olsun. Bugün çərşənbələrin ilki əzəli olan, Novruzun ilk müjdəçisi olan su çərşənbəsidir. 21 fevral tarixidir. Bax elə Tele Səhərdə bu məsələyə də biz geniş yer ayırmışıq. Həmçinin bugün ana dili günüdür. Və yeri gəlmişkən bizim gələn saatda bu mövzu ilə bağlı da qonaqlarımız olacaq. Ətraflı danışacaq. Dilimizin saflığını, qorunması, bu Azərbaycan dilinin özünə məxsus xüsusiyyətləri və dilimizi qorunmaq uğrunda atılan addımlar, bu yöndə atılan addımlar barəsində danışacaq. 21 fevral tarixini sən dedin. 21 fevral tarixi Azərbaycan musiqisində, mədəniyyətində, elmində görkəmli şəxsiyyətlərlə bağlıdır. İndi biz daha sonra təqvimi vərəqləyəcəyik. Amma çox təəssüflə qeyd edim ki, dünən gecə Azərbaycan incəsənətinə ağır itki üz verdi. Respublikanın xalq artisti, görkəmli aktyorumuz, teatr və kino aktyoru Ramiz Novruz uzun sürən xəstəlikdən sonra dünyasını dəyişdi. Ramiz Novruz həm teatr səhnələrində parlaq obrazlar yaradıb, həm də Azərbaycan filmlərində öz sözünü deyib və bircə elə Sizi dünyalar qədər sevirdim filmi var idi. Orada Həzi Aslanov obrazı nəyə desən dəyər. Həqiqətən də onun peşəkarlığı, profesionallığı, tamaşaçı qəlbinə yol tapmağı bu obrazlardan hiss olunur. Onun xatirəsi, obrazları daima bizimlədir, bizimlə yaşayacaq ailəsinə səbir diləyirik və özünə də Tanrıdan rəhmət diləyirik. Təəssüflər olsun ki, bu şəkildə bax hələ səhv etmirəmsə sən də bu yaxınlarda onun bir obrazını görmüşsən. Bəli, baxmayaraq ki, o bir neçə müddət idi ki, artıq xəstəliklə mübarizə aparırdı, xəstəlikdən əziyyət çəkirdi, amma buna baxmayaraq öz işini, öz sənətini davam etdirirdi. Elə yer gəlmişkən səhnədə də obrazın öhdəsindən necə lazımdır gəlirdi. Peşəkarlıqdan xəbər verir. Əlbəttə ki, heç hiss olunmurdu ki, yəni ümumiyyətlə qəbul eləmirdi. Ümumiyyətlə, həyatda da çox şən, pozitiv, yumor hissi, yüksək yumor hissinə malik olan insan idi. Yumor hissi yeri gəlmişkən, hər bir böyük şəxsiyyətin onun böyüklüyünə xəbər verən bir xüsusiyyətidir ki, deməli ki, əksər dahi şəxsiyyətlərin yüksək yumor hissi olub. Zənn edirəm ki, bax, indi hal-hazırda təqvim rubrikasında anacağımız şəxsiyyətlər də bu mənada istisna deyil.
21 fevral 2000-ci ildən dil və mədəniyyət rəngarəngliyini qoruyub saxlama məqsədi ilə Beynəlxalq Ana Dili Günü kimi qeyd olunur. Bugün UNESCO-nun 1999-cu ilin noyabrında keçirilən baş konferansının 30-cu sessiyasında təsis edilib. Ana dili insanın mənəvi aləminin zənginləşməsində, dünya görüşünün genişlənməsində, mükəmməl təhsil almasında, öz soydaşları ilə ünsiyyət qurulmasında mühüm rol oynayır, millətin özünə məxsusluğunu qoruyur. Əməkdar incəsənət xadimi Həbib İsmailov 1906-cı ilin bugünü Naxçıvana doğulub. Moskvada Dövlət Teatr Sənəti İnstitutunun rejissorluq və aktyorluq fakültəsini bitirib. Böyük Dayaq, Öcü Ana filmləri rejissor Həbib İsmailovun ən sevilən və yadda qalan ekran əsərlərindəndir. Xalq rəssamı Böyük Ağa Mirzəzadənin doğum günüdür. Onun gənc illərində rəngkarlıq, grafik rəssamlığı və digər janrlarda müxtəlif mövzularda yaratdığı əsərlər qiymətli sənət nümunələri kimi rəssamlıq tariximizə daxil olub. Klassik ənənələrlə müasir standartları birləşdirən rəssam Avropa rəngkarlığını məharətlə Azərbaycan təsviri sənəti ilə uzlaşdırıb. Yadda qalan naturmortlar müəllifi kimi də tanınır. Əsərləri ölkəmizdə və xarici ölkələrin muzey, qalereya və şəxsi kolleksiyalarına saxlanılır. Azərbaycan şərqşünaslıq və tarix elminin korifeyi, Sovet İttifaqı qəhrəmanı akademik Ziya Bünyadov 1923-cü ilin dekabrın 24-də Azərbaycanın Astara şəhərində hərbi tərcüməçi ailəsində doğulub. 1941-ci ildə Bakı Hərbi Piyadalar Məktəbini bitirdikdən sonra müharibəyə yollanıb. Hərbi tapşırığı yerinə yetirərkən göstərdiyi şücaətə görə Sovet İttifaqı qəhrəmanı adına layiq görülüb. Ziya Bünyadovun şərqşünaslıq elminin müxtəlif sahələrinə aid çoxsaylı əsərlərində nəinki Azərbaycan xalqının, eləcə də bütün orta əsrlə müsəlman aləminin ictimai, siyasi və mədəni-iqtisadi tarixi tədqiq edilir. Onun bütün əsərləri ilkin mənbələrin dərin və dəqiq təhlilinə əsaslanır. Ziya Bünyadov öz fundamental tədqiqatları ilə Azərbaycan şərqşünaslıq məktəbinin şöhrətini ölkənin hüdudlarından çox-çox uzaqlara yayıb. Xalq artisti Yalçın Rızazadənin xatirə günüdür. O, 1946-cı ildə Lənkəranda dünyaya gəlib. Sənət yolu orta məktəbə təhsil aldığı illərdən başlayıb. Azərbaycan Dövlət Mədəniyyət və İncəsənət İnstitutuna, Üzeyir Hacıbəyov adına Azərbaycan Dövlət Konservatoriyasını bitirib. Konservatoriyanın tələbəsi olarkən Azərbaycan Dövlət Teleradio Komitəsində rejissor asistenti kimi fəaliyyətə başlayıb. Çalışdığı illərdə Gülarə Əliyevanın Dan Ulduzu ansambluna dəvət olunub. Onun ifasındakı bir çox mahnılar dillər əzbəridir. Əməkdar artist, tarzən, muğam ifaçısı Elxan Mansurov Bakıda musiqiçi ailəsində dünyaya gəlib. Tar çalmağı uşaq yaşlarından atasından öyrənib. Asəf Zeynal adına Orta Musiqi Məktəbini, Üzeyir Hacıbəyov adına Dövlət Konservatoriyasının tar sinifini bitirib. Elxan Mansurov Azərbaycan muğamlarının bilicisi və mahir ifaçısıdır. O, uzun illərdir ki, dövrü mətbuatda, radio və televiziyada sistə verişlərdə muğamlarımızın təbliği ilə məşğul olur. Əsrin fəlakiyyətinin iqtisadi zərərləri. Türkiyədəki zəlzələ qlobal iqtisadiyyata necə təsir edəcək? Ekspertlər və mütəxəssislərin fikirləri az sonra. 21 fevral tarixində iz qoyan şəxsiyyətlərin fəaliyyəti ilə qısa da olsa tanış olduq təqvim rubrikasından və keçid alırıq bizim ənənəvi rubrikalarımızdan daha birinə. Söhbət bürclərdən gedir. Bürclər 12 bürc. Ulduz falı, məncə indi yeni oyanıb bizə tamaşa edənlər üçün müəyyən sözlər, xəbərlər ötürə bilərlər. Çünki bu planlarımızın qurulmasına öz töhfəsini verə bilər. Bürclər müəyyən mənada haqlı ola bilirlər. Gəlin sınayaq, görək bugünün proqnozları özünü doğrulacaq mı? Qoç, günün planını səhər saatlarını müəyyənləşdirin. Ciddi heç nə etməyin. Saatlar keçdikcə mənzərə dəyişəcək. Qəfil ideyaları dərhal həyata keçirməyə tələsin. Buğa, dostlarınızın təşəbbüslərini dəyərləndirin. Mübahisə etməyin. Tapşırıqlardan və öhdəliklərdən boyun qaçırmayın. Sakit, aramlı şəkildə çalışın. Əkizlər, uzun müddətdən bəri təxirə saldığınız və ya başa vura bilmədiyiniz işləri bugün yekunlaşdıra bilərsiniz. Günün ikinci yarısında istənilən mühüm addımdan əvvəl yaxşıca düşünüb daşının. Fərqli olmağa çalışın. Xərçəng, günün iki yarısında eyni vaxtda bir neçə işə başlamayın. Fəaliyyət sahənizdə yeni problem yaranacaq. İşgüzar təmaslardan yaralanaraq çətinliyi aradan qaldırın. Şir, tərəfdaşlıq münasibətlərində dönüş zamanıdır. Yaşamınızda yeni fiqur peydə olacaq. Sakit zaman olsa da gərginlik qismən və tədricən artacaq. Qız,
Günün iki yarısında əhvalınız pis olmayacaq. Planlarda dəyişiklər ola bilər. Etibar etdiyiniz insanın qəribə addımı sizi təcrübləndirəcək. Tərəzi, dostlar və həmkarlarla ünsiyyətdə yeni ideya, maraq obyekti formalaşa bilər. Zəruri informasiyaları toplayın. İstədiyinizi daha yaxşı, keyfiyyətli variantda əldə etməyə çalışın. Əqrəb, yerinə yetirməli olduğunuz işlər arasında ən mühümünü, önəmli saydığınızı seçin. Dərhal fəaliyyətə başlayın. Gündəlik qayğılar ciddi yanaşma tələb edir. Ox atan, günün iki yarısı qarışıq keçə bilər. Detallara, xırdalıqlara həddən artıq fikir verməyin. Gərginlik yığılarsa, münasibətlərin aydınlaşdırmasını bir qədər təxirə salın. Oğlaq, tərəfdaşlarla münasibətlərdə qəfil dönüşlər ola bilər. Baş verənlərin ciddilik səviyyəsi sizdən asılıdır. Günün ikinci yarısında qəfil təklif və ya xəbər ala bilərsiniz. Dolça, yeni işə və ya layihəyə başlamaq istəyirsinizsə, tələsməyin. Qərarlarınız düşünülmüş olmalıdır. Yaşamınızın yeni mərhələsinin konturları hələ formalaşmayıb. Günün ikinci yarısında ətrafınıza diqqətlə baxın. Balıqlar, hislərin, əsəblərin tarıma çəkilməsi istisna deyil. Yaxın gələcəklə bağlı perspektivlərinizi müəyyənləşdirə bilərsiniz. İrad və tələblərinizlə situasiyanı daha da ağırlaşdırmayın. Əziz dostlar, son günlər daha bir aktuallaşan məsələdən danışırıq. Bax, bununla bağlı daha doğrusu artıq rəsmi məlumatdır. Söhbət Ekologiya və Təbii Sərvətlər Nazirindən gələn məlumatdan gedir ki, artıq dizellə çalışan avtomobillərin idxalına qadağa qoyula bilər. Nə ilə bağlıdır bu məsələ? Təbii ki, ekologiyanın çirklənməməsi ilə bağlı. Əslində 2019-cu ildən bura bu həyata keçirilir və bildirilir ki, artıq buna yalnız qadağa qoyulduğu şəkildə belə deyək, elektromobillərə tələbat daha arta bilər. Əlbəttə ki, dizel ilə işləyən avtomobillərə tələbat nəyə görə idi? Daha çox əlbəttə ki, qiymətə görə. Yanacaq, tutaq ki, bu ənənəvi yanacaq 92, 95, bu yanacaqların, bu markalı yanacaqların qiyməti baha olduğundan, dizel daha ucuz başa gəldiyindən, daha çox dizel ilə işləyən avtomobillərə üstünlük verilir. Amma bunun bir başqa tərəfi də var. Dizel ilə işləyən avtomobillər ekoloji cəhətdən daha ziyanlıdırlar. Bəli, ekoloji təmizliyin təmin olması üçün mütləqdir. Və sənin də dediyin kimi 2019-cu ildən bu məsələyə xüsusi diqqət var. Elektromobil, bu avtomobillərin bura gətirilməsi, ekoloji cəhətdən təmiz, yəni ekologiya daha az zərər vura biləcək avtomobillərə üstünlük verilməsi yönündə atılan addımlar bugün də görsənir. Artıq dünya demək olar ki, keçir bu avtomobillərə. Yəni bu ənənəvi yanacaq mühərrikli avtomobillərə biz əlvida deyirik, xüsusən də dizelə. Dizel artıq bu mənada çıxdaş olur bu sistemlə. İndi bax, amma, bu qanunvericilik nə deyir bax bu sual? Bu tip avtomobil idarə edənlər, yəni narahat olmasınlar, onların avtomobilləri əllərindən alınmayacaq. Yəni sadəcə olaraq yəni idxal, ixrac prosesinə qadağa qoyula bilər. Məncə bu artıq demək olar ki, bu ölkəyə gətirilən dizel dizel mühərrikli avtomobillərin sayı azalacaq. Bu müəyyən məhdudlaşdırmalar, qadağalar ola bilər. Əməkdaşımız da bu barədə sujet hazırlayıb, gəlin ətraflı məlumat toplayaq. Dizellə işləyən avtomobillərə və ya daha dəqiqi belə nəqliyyat vasitələrinin ixracına qadağa qoyula bilər. Bu barədə Ekologiya və Təbii Sərvətlər Nazirliyindən açıqlama verilib. Nazirliyin Ekoloji Siyasət Şöbəsinin müdiri Rasim Səttərzadənin sözlərinə görə, iqtisadi alətlərdən daha aktiv istifadə edərək, aksiz vergisini artıraraq məhdudlaşdırma işlərini daha sürətli həyata keçirmək olar. Hətta bu istiqamətdə bugünə qədər bir sıra tədbirlər də görülüb. Daxili yanma mühərrikli avtomobillərdən köhnə o cümlədən avtomobillərin istifadəni bir az məhdudlaşdırmaq üçün deyək ki, dizel və benzin mühərrikli avtomobillər yaşı 7 ildən yuxarı olan avtomobillər üçün aksiz daha yüksəldici əmsallı tətbiq olunur. O cümlədən dizel mühərrikli avtomobillərin də məhdudlaşdırılması üçün o aksizlər dizel üçün benzindən daha yüksəkdir. Əslində xəbər heç kəsi təlaşa salmamalıdır. Yəni, bu demək deyil ki, bir günün içində hamının dizel avtomobili əlindən alınacaq. Ekspertlər deyir ki, prosesə ölkəyə dizel avtomobilinin ixracının dayandırılması ilə başlamaq olar.
Azərbaycanda da bunu mərhələli şəkildə edəcəklər. Yəni, ola bilsin ki, dövlət olaraq bir qərar verilsin və bu qərara görə ülkəyə dizel mühərrikli avtomobillərin gətirilməsi qadağan olunacaq. Dövlətin belə bir humanizmi ola bilər ki, elan eləyər ki, hibrid avtomobillərlə və yaxud da elektromobillərlə barter eləmək şərtilə bu maşınları sizdən təhvil alırıq. Bu kimi addımlar atıla bilər. Ətraf mühitə daha çox zərər vuran elementlər araşdırılır, dövlət səviyyəsində bunlar araşdırılır və ötəri bir qərar da deyil. Bu qərar həm də ekoloji təmizliyin təmin olunması cəhətdən olduqca vacibdir. Digər tərəfdən isə ümumi mənzərəyə nəzər saldıqda bugünə qədər təşviq edici tədbirlərin həyata keçirilməsi nəticəsində ölkəmizdə ekoloji təmiz avtomobillərdən istifadə edənlərinin sayının ilbəil artdığının da şahidi oluruq. Nəzrin Malik, Orxan Ağazadə, Deli Səhər. Ümumiyyətlə, köpün əsas səbəbləri mədə bağırsaq xəstəliklərlə bərabər, həmçinin də başqa, yəni ki, ürək xəstəlikləri, həmçinin də böyrək xəstəliklərində müşahidə oluna bilər. Adi götürək ki, böyrək daşı düşəndə güclü köp verə bilər, amma insanlar çoxsu fikirləşirlər ki, bu mədə bağırsaqla bağlıdır. Həmçinin mədə bağırsağı götürəndə, yəni ki, əsas köpün səbəbi, yəni mədə xorası, gastrit, 12 barmaq bağırsaq xorası kimi xəstəliklər səbəb ola bilir və həmçinin də ödün vaxtında, yəni açılması və onun mədəyə tökülməsi gətirib ona çıxardır ki, çox insanlarda köp yaranır və sonuc olaraq köpün miqdarı çox olanda həmçinin qıcqırma və yaxud da gəyərmə verməklə həmin köp azalır. Həmçinin də yoğun bağırsaq xəstəliklərində də köp olur, amma həmin köp daha çox aşağı ətraflarda, qarın aşağı ətraflarında olur və bərabər gürültü səslərlə də müşahidə oluna bilirlər. Və həmçinin də indiki dövrdə xəstələr çoxlu narahatçıqlar verirlər. Ona görə də yəni ki, əsas səbəbi tapılandan sonra yəni köpü aradan qaldırmaq daha rahat olur. Ona görə indiki dövrdə ayırmaq, yəni ki, bu mədə bağırsaq xəstəliyi və yaxud ürəklə bağlıdır, olur. Yəni ki, hətta ürək çatışmamazlığında belə köplə müşahidə olunur. Çoxsu da fikirləşirlər ki, bu mədə bağırsaqla bağlıdır, amma əslinə qalsa məhz bu ürəkdən qaynaqlanır. Həmçinin dediyimiz kimi böyrəklərdə də daş duz olanda da həmin səbəblər, yəni ki, tərpənəndə hətta o dərəcədə olur ki, bəzən qusmaya qədər gətirib çıxarda bilən bir köp yarana bilir. Daha bir qüvvəyə minmiş, təsdiqini tapmış bir qərarla bağlı məlumat verəcəyik sizə. Söhbət qida təhlükəsizliyi haqqında qanundan gedir ki, bax 2023-cü ilin elə yanvarın 1-dən etibarən artıq qüvvəyə mindi ki, burada əksini tapan daha bir məsələ qida məhsulları üzərindəki məlumatlarla bağlıdır. Bu məlumatlar mütləq şəkildə Azərbaycan dilində olmalıdır. Yəni istehsal edən ölkənin dilində yox, məhz öz ana dilimizdə olmalıdır ki, insanlar aldıqları məhsulun tərkibi barədə ətraflı məlumat əldə edə bilsin. Məncə, demək olar ki, əksər məhsullarda bu edilir artıq, yəni çoxdan da bu var. Amma ola bilər müəyyən istisnalar bəzən qarşımıza çıxır ki, hər hansı bir məhsulun haqqında, məhsul haqqında informasiya əldə edərkən görürsən ki, orada o malın yanında müəyyən bir hissəsində xarici əcnəbi dilində, ingilis dilində, rus dilində və yaxud türk dilində, qazaq dilində, bəzən müxtəlif dillərdə orada onun tərkibi barəsində məlumatlar verilir. Amma heç şübhəsiz ki, bir məhsul Azərbaycana satılırsa, Azərbaycan dilində yazıb oxumağı öyrənən bir uşaq, bir vətəndaş bunun haqqında əcnəbi dil bilmirsə, harada məlumat toplamalıdır. Ona görə də bütün bu dövlət dilinə hörmətlə yanaşmaq məqsədilə, xüsusən də ana dilinin saflığının qorunması haqqında biz bugün danışırıq. Məncə, bu məsələyə xüsusi diqqət ayrılması vacibdir. Azərbaycanda istehsal olunan və ölkəmizə idxal edilən qida məhsullarının üzərindəki etiketlər, adlar, həmçinin onlardan istifadə qaydaları barədə izahat vərəqələri başqa dillərlə yanaşı doğma dilimizdə tərcüməsi ilə də müşayiət olunmalıdır. Bu tələb daha öncə qəbul edilmiş istehlakçıların hüquqlarının müdafiəsi haqqında və Azərbaycan Respublikasında dövlət dili haqqında qanunların müvafiq maddələrində də öz əksini tapıb. Növbəti tələb isə ondan ibarət ki, eyni xassəli qida məhsulları üzərində oxşar xassələr, xüsusi xassələr kimi
göstərilməməlidir. Sahibkarlara müraciət edirik ki, öz işlərini tələblərə uyğun qursunlar. Yeri gəlmişkən bildirir ki, qida məhsulları üzərində etiket məlumatlarının pozulmasına görə İnzibati Xətalar Məcəlləsinin 447-ci maddəsinə əsasən vəzifəli şəxslər 1500-2000 manat, hüquqi şəxslər isə 4000-6000 manat məbləğində cərimə olunurlar. Qida Təhlükəsizliyi Agentliyi tərəfindən aparılan dövlət nəzarət tədbirləri və monitorinqlər zamanı aşkarlanan uyğunsuzluqlar, həmçinin Azərbaycan dilində markalanması olmayan məhsulların ölkəyə daxil olmasının qarşısının alınması istiqamətində ciddi tədbirlər görülür. Lakin istehlakçılardan xahiş olunur ki, qida sahəsində rastlaşdıqları uyğunsuzluqlarla bağlı AKTA-nın 1003 çağrı mərkəzinə zəng edərək məlumat versinlər. Çünki bütün bunlar həm də birbaşa istehlakçılar hüquqlarının pozulmasıdır. Xüsusən xarici ölkələrin Azərbaycanda olan dükanlar şəbəkələri, ərzaq dükanları şəbəkəsi illər boyu bu qanunun tələblərini yerinə yetirmirlər. Artıq necə deyirlər, sticker deyilən bir kağız yapışdırırlar üzərinə. Ərzaq malları sektorunda demə olar ki, məsələ həll olunmaq üzrədir. UNICEF-in layihəsi çərçivəsində biz 150 adda körpə qidasının etiketlərini milli dilə tərcümə etmişik. Uzun illər İrandan gələn, idxal olunan ərzaq mallarının çox mühüm göstəricisi olan buraxılma tarixi və yaralıq müddətinin fars əlifbasıyla yazılması çoxlu sayda istehlakçının hüququnun pozulmasına və bəzən də zəhərlənmələrə səbəb olub. Amma yeni qanunla bütün bu problemlər öz hüquqi həllini tapacaq. Bununla belə 1 yanvar 2023-cü il tarixindən qüvvəyə minən qida təhlükəsizliyi haqqında qanuna əsasən qida məhsullarının etiketlənməsində Azərbaycan dilində məlumatlar olmadıqda onun idxalına və dövriyyəsinə yol verilməyəcək. Aysel Məmmədli, Orxan Ağazadə, Çinarə Vaqif, Teleseher. Əslin fəlakiyyətinin iqtisadi zərərləri. Türkiyədəki zəlzələ qlobal iqtisadiyyata necə təsir edəcək? Ekspertlər və mütəxəssislərin fikirləri az sonra. Biz davam edirik. 21 fevral tarixidir. Bugün ilk çərşənbə, su çərşənbəsidir. Bax, elə bununla bağlı sizə bir sualla müraciət eləmişik ki, bu günlə bağlı hansı adətləri xatırlayırsınız və yaxud da onları icra edirsiniz? Bununla bağlı fikirlərinizi 050-455-06-01 nömrəsində, həmçinin İnstagramda Telisəhər rəsmi səhifəsində yazın. Biz də onları səsləndirək, həm də elə bəlkə yeni adətlər öyrənmiş olacaq. Bəlkə də ümumiyyətlə, yeni adətlər öyrənmiş olacaq deyəndə bəlkə onların yenisini yaradaq. Ola bilər də, müasir, niyə də olmasın? Yeni, məsələn, su ilə bağlı ola biləcək. Kifayət qədər də olsun. Var, olsun. Həyat davam edir. Daim onları saxlayıb və yenilərini də etmək olar. Məsələn, biz nədən dedik? Dedik, suyun üzərindən atlanmaq məsələsi. Saxsı qabda su qoyulur, yəni tonqal əvəzi onun üzərindən atlanırsan və sonra o saxsı qab qırılır. Qırılır. Həm o su istifadə olunur, sən də qeyd elədin. Sonra gəlib, deyəsən, içirsən onu və şəfa tapırsan. Düzdür. Bəli, və o saxsı qabda qırılmaq məqsədi odur ki, yəni bütün ağırlıqlarımız, bax elə, bu qabla geçsin. Gedir, hə. Bunu hər hansı bir rasional düşüncəli həkimə desən, o deyəcək ki, bu sadəcə adətdir, buna fikir vermə, belə bir şey ola bilməz. Amma bu sadəcə adətdir, bu adətdir, inanclardır. İnanclara üstünlük vermək, inanclara əhəmiyyət vermək bu seçim sizin öhdənizə qalır, əziz tamaşaçlar. O ki, qaldı su çərşənbəsi ilə maraqlı adətlərə, diqqət cəlb edən adətlərə. Məncə, bu adətlərdə pis bir şey yoxdur. Ən azından bunları edirik və bayramı fərqli bir maraqlı şəkildə qeyd edirik. Və hər xoş apı var. Yazın bizə. WhatsApp nömrəmiz və Instagram səhifəmiz ixtiyarınızdadır. Biz az sonra qayıdacaq. Biz davam edirik. Gündəmin əsas mövzuları həmçinin ölkənin əsas qəzetlərində də yer alıb. Az sonra biz onları sizə xülasə rubrikası vasitəsilə təqdim edəcəyik. Başlayaq Azərbaycan qəzetindən. Azərbaycan qəzetinin ön səhifəsində böyük ürək, mərhəmətli qəlb sahibi, çoxcəhətli və çoxşaxəli fəaliyyətinin unudulmaz məqamları başlıqlı bir məqalə var. Söhbət Azərbaycanda birinci vitse-prezident Mehriban xanım Əliyevanın fəaliyyətindən gedir ki, onun çoxşaxəli fəaliyyətinə birinci və beşinci səhifədə nəzər salınıb və bu haqda məqalə müəllifi mühüm məsələlərə toxunub.
Eyni zamanda Mehriban xanımın təşəbbüsü ilə yaradılan 2 nömrəli uşaq rehabilitasiya mərkəzi çarəsiz xəstəliklərdən əziyyət çəkən uşaqların yaşama tutunduqları ünvana çevrilib. Başlıqlı məqalədə məhz bax bu ağır diagnozlu uşaqların müalicəsi, rehabilitasiyası ilə bağlı görülən işlər barəsində 8-ci səhifədə məqalə var. 9-cu səhifədə ilə bu mövzunun davamı olaraq Günəşlər adlı məqalədə Down sindromlu uşaqlar Mehriban xanım Əliyevanın diqqət və qayğısı ilə əhatə olunublar. Onlara Günəşin övladları da deyirlər. Bax, bu mövzuya 9-cu səhifədə toxunub, 10-cu səhifədə ilə Mehriban xanımın qayğısı ilə yenidən həyata döndük başlıqlı məqalədə yüksək keyfiyyətli protezlərlə təmin olunan vətən müharibəsi əlilləri birinci vitse-prezidentə minnətdardırlar. Azərbaycan qəzetinin digər səhifələrində, xüsusən də 4-cü səhifəsində Cənab Prezident İlham Əliyevin mühüm diplomatik qələbəsinə toxunulur. Söhbət Münhin Təhlükəsizlik Konferansında Azərbaycanın güclü siyasi iradəsinin ortaya qoyulmasından gəlir. Bax, bu təhlükəsizlik konferansında Cənab Prezidentin söylədiyi fikirlərə xüsusi vurğu edilib və bu mesajlara xüsusi yer ayrılıb. Eyni zamanda 4-cü səhifədə Azərbaycanın Ermənistanın növbəti tarixi dərsi başlıqlı məqalədə İlham Əliyev Münhendə Paşinyanı yenidən siyasi nakauta uğratdı. Başlıqlı məqalədə Paşinyana Cənab Prezidentin tutarlı cavabları öz əksini tapıb. Keçid alaraq günün ikinci qəzeti olan Xalq qəzetinə. Xalq qəzetində əsas başlıq xəbəri ölkə başçımızın Münxin konferansında iştirakı ilə bağlıdır. Münxində verilən siyasi diplomatiya dərsi başlığı adı altındadır. Dövlətimizin başçısının konferans çərçivəsində keçirilmiş panel iclasındakı çıxışı, ayrı-ayrı suallara cavabları, ölkəmizin Qarabağ münaqişəsi müstəvisindəki ədalətli mövqeyinin həm təbliği, həm də prinsipiallığının və qətiyyətinin təntənəsi kimi yadda qaldı. Həmçinin ölkə başçımızın bu konferansdakı çıxışı, bax elə, dünya mediasının da gündəmində yer alan əsas xəbərlərdən oldu. Daha bir xəbər isə Paşinyan növbəti uçurumdan xilas yolu axtarır başlığı altındadır. 3 gün davam edən Münxin Təhlükəsizlik Konferansında onun sərgilədiyi davranışı, danışığı, bax bu barədə də 4-cü səhifədə Xalq qəzetində geniş şəkildə məqalə yer alıb. Daha bir maraqlı xəbər isə Xalq qəzetinin 7-ci səhifəsindədir. Nəzərə alsaq ki, bax elə bugün Ana dili günüdür. Bax, bununla bağlı maraqlı bir məqalə dərc olunub. Söhbət dublyaj filmlərindəki dil yanlışlıqlarından söhbət gedir. Hansı sözlərdə daha çox yanlışlara yol verir yerli televiziya kanalları? Bax, elə bununla bağlı geniş şəkildə məqalə diqqət çəkəndir. Keçək Respublika qəzetinə. Respublika qəzetinin ön səhifəsində Münxin Təhlükəsizlik Konferansı çərçivəsində qarşılıqlı maraq doğuran məsələlərin müzakirəsi öz əksini tapıb. Dünyada təhlükəsizlik məsələlərinin müzakirə olunduğu ən aparıcı forumda müzakirə olunan əsas mövzular bu qəzetin birinci və ikinci səhifəsində yer alıb. Eyni zamanda gömrük sistemində islahatların davam etdirilməsi ilə bağlı əlavə tədbirlər haqqında Azərbaycan Respublikası Prezidentinin 2016-cı il 4 mart tarixli sənəncamında dəyişiklik edilməsi ilə bağlı sənəncamda öz əksini tapıb. Hansı dəyişikliklərdən söhbət gedir? Birinci səhifədən məlumat toplamaq olar. Humanizm, xeyirxahlıq və mərhəmət ünvanı başlıqlı məqalə Respublika qəzetinin birinci və ikinci səhifəsində yer alıb. Mən dünyanı dəyişmək niyyətində deyiləm. Mənim üçün özümü dəyişmək maraqlıdır. Daha yaxşı olmaq, bu məncə daha faydalı işdir. Sitatı ilə birinci xanım, Mehriban xanımın ictimai işlərlə bağlı olan fəaliyyəti öz əksini tapıb bu qəzetin birinci, ikinci səhifəsində analizdə. Üçüncü səhifədə ümumili liderin Heydər Əliyevin 100 illik yubileyi ilə bağlı görülən işlər və onun həyat fəaliyyətinə toxunulan bir çox maraqlı məqamlar diqqəti cəlb edir və 4-cü səhifədə Türkiyə-Azərbaycan bir ürək, bir can başlıqlı məqalədə qardaş ölkədə baş verən zəlzələdə ilkin vəziyyət və mövcud reallıqlar barəsində yazılar var. Keçid alaq günün son qəzeti Şərq qəzetinə. Şərq qəzetində də əsas manşet xəbər Biden Ukraynada başlığı adı altındadır. Amerika Birləşmiş Ştatları 500 milyon dollarlıq yeni hərbi yardım paketini elan etdi.
Belə ki, Joe Biden gözlənilmədən Kiyevə səfər edib və Zelenski ilə həm tək bə tək, həm də geniş tərkibdə görüş olub və Zelenski bildirib ki, Biden Ukraynaya səfərinin nəticəsi döyüş meydanında tezliklə hiss olunacaq. Digər bir xəbərsə elə bizim də qeyd etdiyimiz kimi ötən gün Hatayda baş verən növbəti zəlzələ ilə bağlıdır. Türkiyədə daha bir güclü zəlzələ oldu və dağıntıların olduğu da bildirilir. 3 nəfər həyatını itirdi. Zəlzələ bölgəsində bütün yaşayış evləri 0-dan 4 mərtəbəli tikiləcək. Bunu Recep Tayyip Erdoğan Hatayda keçirdiyi briefingdə qeyd edib. Daha sonrasa nəzərə alsaq ki, Türkiyədə həm ali məktəblərdə, həm də orta məktəblərdə təhsil onlayn distant formaya keçdi və burada təhsil alan minlərlə Azərbaycanlının taleyi sual doğurur. Çünki 30 minə yaxın Azərbaycan vətəndaşı Türkiyədə müxtəlif universitetlərdə təhsil alırlar və bununla bağlı da açıqlama Millət vəkili Vüqar Bayramovdan gəlib. O deyir ki, Azərbaycanlı tələbələrə quru sərhəddən keçməyə fürsət yaradılmalıdır, icazə verilməlidir ki, Türkiyədə təhsil alan azərbaycanlılar tezilə vətənə qayıda bilsinlər. Söhbət əlbəttə ki, bu zəlzələnin baş verdiyi bölgələrdən gedir. Yeri gəlmişkən, dünən də zəlzələ baş verdi Hatayda. 6 baldan yuxarı bir gücdə baş vermiş zəlzələ zamanı 3 nəfər dünyasını dəyişdi, 213 nəfər isə yaralandı. Tanrıdan dünyasını dəyişənlərə bir daha rəhmət diləyirik, yaralara tezliklə şəfa tapmasını və Azərbaycan ilk gündən, ilk dəqiqələrdən Türkiyə qardaşlarının yanındadır, hələ öz bacarlığı, dəstəyi, köməyi əsirgəmir. Az sonra qayıtmaq ümidilə bizimlə qalın. Əslin fəlakiyyətinin iqtisadi zərərləri Türkiyədəki zəlzələ qlobal iqtisadiyyata necə təsir edəcək? Ekspertlər və mütəxəssislərin fikirləri az sonra. Təbii ki, baş verən bu fəlakət yalnız insan etkisi ilə yekunlaşmır. Eyni zamanda şəhərlər viran olur, dağıntılar altında qalır, infrastruktura ciddi şəkildə ziyan dəyir və bu prosesin də təbii ki, düzəlməsi xeyli zaman alan bir şeydir. Nə? Zaman, həm pul, həm səbir, dözüm və işə peşəkar yanaşma tələb edir bu məsələ. Çünki Türkiyədə baş verən zəlzələnin fəsadları və ölkə iqtisadiyyatına vurduğu zərərlərlə bağlı ayrı-ayrı mütəxəssislərin fikirləri var. Onlar müxtəlif rəqəmlər səsləndirirlər. 70-80-100 milyard dollar həcmində zərərdən söhbət gedir. Bəs necə olacaq? Məncə bu məsələyə həm ölkə rəhbərliyi ciddi yanaşır və eləcə də dünyanın ayrı-ayrı ölkələrində yaşayan türkiyəli soydaşlar, yəni bir həmrəyli nümayiş etdirərək hər öz bacardığı yardımı göstərir. Türkiyənin ayrı-ayrı iş adamları, şirkətlər və xarici dövlətlər də öz yardım əlini uzadırlar. Kimlərsə dostcasına, qardaşcasına, kimlərsə ola bilər ki, nəyinsə müqabilində, amma istənilən halda mən əminəm ki, tezliklə bir il ərzində Türkiyə dövləti bu maniyəni də dəf edəcək və ölkə iqtisadiyyatını yenidən dirçəldəcək. Bugün dünyanın iqtisadi mənzərəsinə baxdıqda Türkiyənin də adı inkişaf edən bazarlar sırasında hallanır. Müxtəlif sahələrdə kənd təsərrüfatı, tekstil, elektronika malları, tikinti materialları istehsalı baxımından qardaş ölkə kifayət qədər uğur qazanıb. Maraqlıdır, əsrin faciəsi regionun ümumilikdə isə dünyanın iqtisadi mənzərəsinə necə təsir edəcək? Konkret olaraq, zəlzələ baş verən ərazi ölkə iqtisadiyyatının 10%-dən çoxunu təşkil edir. Burada Türkiyənin ilk 1000 şirkətini siyahısına düşən 150-dən artıq iri müəssisə yerləşir. Ki, onlardan da 71-i beynəlxalq sertifikatlı və ixrac potensiallıdır. Türkiyənin deyir ki, əsas ixrac bazarları Avropa ölkələri olubdur. Fransa, İtaliya, xüsusilə Almaniya. Türkiyənin ixrac etdiyi məhsulların strukturunda. Əsasən, avtomobillər 5,5%-lik payı olubdur Türkiyə ixracında. Yük qoşqu avadanlıqları, motorlu hissələr, qızıl və brilliant məhsulları. Bunlar 4% paya malikdir. Kənd təsərrüfatı məhsulları öz növbəsində, xüsusilə də region aspektindən baxsaq, əhəmiyyətlidir Türkiyənin ixracında.
ixrazında, məsələn, Rusiya bazarında Türkiyənin payı kənd təsərrüfatı ixrazında əhəmiyyətli qədər gözə çarpacaq səviyyədə özünü göstərdi. Region ölkələrinə gəldikdə isə Türkiyənin Azərbaycan və İran bazarında ixrac payı 1,2, Gürcüstanın 0,8, Rusiyanın payı isə müxtəlif illərdə 5-3% arasında dəyişir. Amma təbii ki, söhbət ümumilikdə Türkiyə iqtisadiyyatının dayanmasından getmir. Belə ki, qarşıdakı aylar üçün xarici mütəxəssislərin proqnozlarına görə 50% sənaye istehsalında ləngimələr ola bilər. Bəziləri bunu 25, yerli Türkiyə mütəxəssisləri isə rəqəmlərin 60-70% arası dəyişəcəyini ehtimal edir. Türkiyənin deməli 2023-cü ildə dövlət büdcəsinin kəsir hissəsi 35 milyard dollar həcmindədir. Əgər 100 milyard dollarlıq bir zərər dəyibsə, bu təxminən 3 illik büdcə kəsri deməkdir. Ona görə də büdcə hesabına Türkiyə bu zərərlərdən qaldırılması təbii ki, mümkün deyildir. Təbii ki, əlavə dəstəklərə o cümlədən də uzun müddətli bir dövr ərzində təbii ki, burada işlər gedəcəkdir. Təxminən hesab edirəm ki, əsaslı şəkildə işlərin tamamlanması üçün ən azı bir 5 ilə qədər zaman lazım olacaqdır. Türkiyədə baş verən zəlzələrin dünya iqtisadiyyatına və onun istiqamətinə ciddi təsir edəcəyini gözləmirəm də həmin ərazilərdə fəaliyyət göstərən şirkətlər, vətəndaşlar müəyyən çətinliklər çəkə bilər, amma ümumi şəkildə bunun qlobal problemə çevriləcəyini düşünmürəm. Hal-hazırda qlobal iqtisadiyyata əsas təsir edən məqam inflyasiya və inflyasiya ilə mübarizədir. Rusiya, Avropa, Rusiya qərb sanksiyalarıdır. Çinin iqtisadiyyatının bərpasıdır. Zəlzələ baş verən ərazilərdə insan itkisi ilə bərabər infrastrukturun da tamamilə sıradan çıxması o deməkdir ki, qarşıdakı illərdə Türkiyənin əsas investisiya istiqaməti məhv olmuş şəhərlərin yenidən bərpası sayəsində olacaq. Amma bütün hallarda qarşıdakı illərin proqnozları qardaş ölkə üçün ümid vericidir. Türk sahibkarların adaptasiya qabiliyyəti ilə qısa zamanda ölkə iqtisadiyyatı əvvəlki vəziyyətinə qayıdacaq. Bilirəm Mikayəl, Cavid Şərifov, Tili Səhər. Daha bir sevindirici xəbər ondan ibarətdir ki, xəstəxanalarda onlayn növbə olacaq artıq. Bax elə, bu e-təbib proqramı vasitəsilə reallaşacaq. Siz bu tətbiq vasitəsilə artıq canlı növbə gözləməyəcəksiniz. Onlayn növbə götürüb vaxtında həkim qəbuluna yazıla biləcəksiniz. Həmçinin elə müxtəlif laborator analizlərinin nəticələrini və cavablarını da məhz bu tətbiq vasitəsilə asan şəkildə əldə edəcəksiniz. Necə idi əvvəl? Əvvəl biz gəlirdik, tutaq ki, xəstəxanaya növbə gözləyirdik və görürdük ki, xüsusən də bu tibbi sığorta işə düşəndən sonra orada növbələrin sayının çox olması halları ilə rastlaşırıq. Görürük ki, insanlar bəzən xüsusən də özün xəstəsiniz və doğma şəxsin yanında da gələn şəxsin xəstə olduğunu görə-görə o növbələrdə gözləmək bir üzücüdür. Bir hardasa insanın həm əhval-ruhiyyəsinə təsir edir və xəstənin halını da bir qədər ağırlaşdıra bilər. Ona görə də ən yaxşısı odur ki, əvvəlcədən növbəni götürürsən və həkim müayinəsinə həmin vaxtda da gedirsən. Tutaq ki, 12:05-ə yazılmısan, gəldin həmin vaxt, o artıq həkim müayinəni bitirib, rahat şəkildə müayinə olub gedirsən. Növbə davası olmur, nə başqa bir problem olmur. Həkim də xəstəni təbii ki, təyin olunan vaxtda qəbul etməlidir. Xəstəxanalarda onlayn növbə rejiminə keçilir. Onlayn növbələr e-təbib tətbiqi vasitəsilə götürüləcək. Tətbiqdə tibb müəssisələrində onlayn növbə götürülməsi üçün bölmə yaradılıb. Yeniləmiş e-təbib mobil tətbiqindən asan login ilə daxil olmaq mümkündür. Eyni zamanda mobil nömrə ilə də qeydiyyat mümkündür. Də randevu sisteminin hazırlanması istiqamətində işlər aparılır. Bu onunla əlaqədardır ki, tibb müəssisələrinə müraciətlər onlayn qaydada aparılsın. Yəni hər bir şəxs onlayn randevu götürərək həkim qəbuluna və yaxud digər tibbi xidmətlərdən istifadə edə bilsin. Proses əhalinin işini asanlaşdırmağa hesablanıb, bununla da tibb müəssisələrində növbələrin qarşısı alınacaq. Əvvəl gedib növbəyə dayanırdıq, amma indi təbibin proqramı ilə onlayn növbə götürüb gedə bilərik, vaxt ikisi olmasın deyə. Bu xidmət istər sosial sferada, istər insanlar üçün rahatçılıq yaradır. Onlayn növbə əvvəlcədən öz işi, öz proqramı, planı qərarlaşdırırsan və sistemli şəkildə bu və ya digər işlərin, məsələn, xəstəxanaya gedib yerləşməyin, orada müalicə almağın, təbii ki, fikirləşirəm ki, qabaqcadan əgər bu işlərin hamısını bir sahmana salmaq olarsa, istiqamətləndirmək olarsa, bu da bizim ümumiyyətlə Azərbaycan Respublikasında səhiyyə sahəsində olan yenilik kimi nəzərə alınmalıdır. Əvvəl də getdim mən xəstəxanaya, növbəsiz şəkildə getdim.
sıxılıq çox oldu. Yəni həkimin qəbuluna düşə bilmədim. Yəni indi işə onlayn şərait olacaq, növbəmi götürəcəm. Yəni arxaya şəkildə, sərbəst şəkildə gedib, yəni nə işim varsa onlayn şəkildə, yəni növbəmi götürüb gedib işimi görəcəm inşallah. Səhiyyə müəssisələrində növbələrin yaranmasının səbəbi isə icbari tibbi sığortadan yararlananların sayının artması ilə əlaqədardır. Bu səbəbdən yaradılan yeni tətbiqdə bir sıra funksiyalardan da istifadə olunacaq. Qeydiyyatdan keçdikdən sonra orada şəxsi məlumatlarla tanış olmaq mümkündür. Hər bir şəxs öz şəxsi məlumatını orada əks olunduğunu görür. Laborator analizləri nəticələri ilə tanış olmaq mümkündür. Şəxsi məlumatlara bir çox müraciətlər daxildir. Tutalım, tibb müəssisələrinə edilən müraciətlərin ardıcılığını görmək mümkündür. Həkim tərəfindən təyin olunmuş diaqnozları görmək mümkündür. Göstərilmiş tibbi xidmətlərin sayını, çeşidini və s. görmək mümkündür. Onu da qeyd edin ki, bu məlumatlar hamısı şəxsin müraciət etdiyi tibb müəssisəsi tərəfindən sistemə daxil edilir və hər bir şəxsin öz e-təbib mobil tətbiqinə daxil olduqda orada bu məlumatları görə bilər. Bölmə e-təbib tətbiqində yaxın vaxtlarda istifadəyə veriləcək və xəstəxanalarda növbə problemi az olsa aradan qalxacaq. Yeri gəlmişkən xəstəxanalarda onlayn növbələrin götürülməsi məsələsi dünya təcrübəsində geniş yayılıb. Məsələn, qonşu Türkiyədə xidmətlər zərfinə daxil olan tibbi xidmətlərdən yararlanmaq istəyən vətəndaş onlayn növbə götürərək xəstəxanaya yaxınlaşır. Nilufər Səlim, Teleşəhər. Son zamanlar milli geyimlərə tələbat artır. Tələbatın artması qiymətlərə necə təsir edir? Geyim qiymətləri hansı şərtlərə görə dəyişir? Az sonra. Bəli, elə bu bayram günlərinin yaxınlaşması ilə əlaqədar milli geyimlər də öz aktuallığını artırır. Bu barədə danışacağıq. Hələlik isə biz sualı mı almışlar tamaşaçılarımızdan? Bizim sualımız ondan ibarətdir ki, əziz dostlar, su çərşənbəsi ilə bağlı hansı maraqlı adətləri eşitmişsiniz, görmüşsünüz, üzləşmişsiniz bölgələrdə, xüsusən də bizim müxtəlif bölgələrimizdə, hətta fərqli-fərqli kəndlərin özünə məxsus Novruz adətləri var. Adət üzrə biz folklorşünas alimləri qonaq çağıranda onlar bu haqda daha ətraflı danışırlar. İndi sadə insanların, bizim tamaşaçıların fikirlərini öyrənək. Hansı adətləri sevirsiniz, eşitmişsiniz, onları bizə yazın. WhatsApp nömrəmiz və Instagram səhifəmiz ixtiyarınızdadır. O ki, qaldı elə Instagram demişkən, sosial mediada maraqlı görüntülər də var. Ona keçməmişsən önce, hələ ki bizə yazan tamaşaçılar var. Nə yazırlar? Maraqlıdır. Şayik. Adətlərimizdən yazırlar tamaşaçılarımız. Mən birazdan SMS-ləri də səsləndirəcəm. Çərşənbə ilə bağlı hansı adətləri xatırlayırsınız, hansı adətləri bilirsiniz? Bizlə bölüşün 050-455-5601. Sizin ixtiyarınızdadır bizim WhatsApp nömrəmiz. Eyni zamanda Teleşəhərin rəsmi Instagram səhifəsi var. Instagram səhifəmizə də fikirlərinizi yazın, göndərin. Adətlər demişkən elə hər kəs papaq atdıqdan danışır. Nə bilim, qapı pusmaqdan danışır, bundan bağlı yazanlar çoxdur bizə. Biz sırf su çərşənbəsi ilə bağlı adətləri soruşuruq ki, məhz bu çərşənbədə hansı adətlər yaddan çıxarılıb, unudulub. Çünki bəzən elə adətlərimiz var ki, əvvəllər daha populyar idi bu adətlər, amma zaman keçdikcə sanki unuduruqmu, daha mı o adətləri başqa adətlərlə əvəz etməyə çalışırıq? Nə dərəcədə doğrudur, yanlışdır bu müzakirə? Həm o, həm də ki, bizim müxtəlif bölgələrimizin də fərqli adətləri var ki, o da bölgələrin. Bir də bu məsələdən yan keçməyək ki, əlbəttə ki, bu tipli bayramlar, Novruz bayramı, hansı ki, bunun o maraqlı adətlərindən biz danışırıqsa, o daha çox təbiət və kənd rayon həyatında mümkün olur. Təbiətin oyanmasından söhbət edir. Şəhər mühitində, urbanizasiyanın baş verdiyi yerdə tonqal qalamağı əvvəllər edirdik. Məsələn, biraz indi azalıb. Amma var ha şəhərdə. Var, azdan çoxdan var. Amma yenə də ehtiyatlı olun. Amma bölgələrdə daha çoxdur, bunu da etiraf edirəm. Bəli, cəmaətin evini filan yandırarsınız, edirsiniz. SMS-lərdə mən səsləndirmək istəyirəm. Mən xatırlayıram ki, uşaq vaxtı qapı pusmağa gedirdik. Buna da heç kim pis baxmırdı, yazıb tamaşaçımız. Amma indi kiminsə qapısına yaxınlaşsan, səni polisə verər. Haqlısınız. Dərhal 102-yə zəng eləyər ki, qapımda adam var, naməlum şəxslər var. Amma əlbəttə ki, kənd yerlərində bu dediyiniz adətlər daha çox dəvdə olur. Məncə bayram günlərində hər kəs bir-birini tanıyır, Tofiq. Hər özdə məhəllədə falan olursan, bilirsən ki, yad adam yoxdur burada. Amma şəhər yerində ən azından indi şəhər yerində də bu çərşənbədə və Novruz bayramında baş verirsə, indi soruşsalar deyərsən ki, qardaş, mən gəlmişəm bayramla bağlı ürəyimdə bir niyyəti heçmən. Heç narahat olma. Əgər sən onu başa sala bilsən, yumor hissi ilə bunu anlada bilsən, mənə problem yox. Bəlkə də haqlısan, bəli. Mənim ən çox sevdiyim adət papaq atmaq idi, amma indi qalmayıb belə adət. Ötən il rayonda olduğum bir nəfər belə papaq atmadı yazıb. Unudulur adətlərimiz. Amma razılaşmıram, papaq atmaq var hələ də. Bizim kənddə məsələn qalır papaq atmaq adət. Ola bilər bəlkə sizə papaq atan olmayıb.
fikirləşiblər ki, bəlkə evdə adam yoxdur falan ona görə. Ən məzəli epizodlardan biri papaq atanda açıb papağı götürüb geri qaytarmamaqdır. Belə hallarla da uşaqlar izləşiblər. Bir ara belə bir bamirsə zarafatlar da var idi. Dadlı ləzzətli şirniyyatlar qoyulur, sırf Novruzla bağlı o hazırlanan şirniyyatlar. Və bəzən də müasir şirniyyatlardan. Müasir şirniyyatlar da olur, bəli, bəli. Əsas odur ki, reklam olmasın deyənə demirəm, bəzi çalışlar var onlarda. Yəni o insanı əliboş qaytarmamalısan. Bir balaca konfet olsa qoyub içinə yola salmalısan ki. Bəli, məsəl var, deyir, bəy verən atın dişinə bax. Dişinə bax, baba. Yadıma gəlir, babam deyirdi ki, bu çərşənbə axşamı qızlar saçından kəsib axan çaya atarmış ki, bütün arzuları Çin olsun. Axar çaydan gətirilən suyu quyulara, ağacların dibinə, evlərə səpərlər. Həmin il ruzili bərəkətli olsun deyə. Bax, bu mənə maraqlı oldu. Bunu daha aydın şəkildə yazın. Öz saçımızı özümüz kəsirik. Əslində, cümləni oxudu. Mənə də çatmadı. Bir dənə su hissəsini başa düşdüm ki, qapıya, həyətə səpirsən ki, bərəkət olsun. Aydın maraqlı gəldi. Maraq, qoy bir dənə də oxuyum SMS onda. Deməli, yadıma gəlir yazıb. Babam deyirdi ki, bu çərşənbə axşamı qızlar saçından kəsib, axan çaya atarmış. Kənddən çay keçirmiş, kəsirsən saçından, atırsan ora. Və həmin suyu, çaydan axan suyu götürürsən, gətirirsən evə, həyətə səpirsən, bağa səpirsən ki, ruzili bərəkət olsun. Yəni, sənin tüklüz, saç tüklüz suyu, çay suyu evə ruzili bərəkət gətirəcək. Aydın oldu mu? Mən bunu axar çay tapmalıyam. Sən razısan bunu? Sizdə bu işlə mənə kömək edin. Sözə yalnız qızlar üçün olur, Topik. Oğlanlar saçından gəzəndə olmurmuş. Qızların saçı yəqin bərəkətliymiş. Kənddə ən çox qızlar sevinirdi bu çərşənbəyə, çünki onlar gedib çaydan su gətirərdilər. Bu suyu qablara qoyarlar, axşam məhlənin qızları bir evə toplaşardı, hər biri öz bəxti üçün üzüyünü saçına sürtüb suya atırdı. Üzü qabın kənarına toxunub cingildiyirdi o fala baxmaq. Yəni, bildiyimiz ənənəvi üzük falıdır. Üzük neçə dəfə cingildəsə, o qızın da bəxti o sayda il sonra açılardı. Bax, elə hal-hazırda biz onu göstəririk əkranda. Bu cür edirdilər. Ya bu istəyə bağlı olan bir şeydir. Əvvəllər bir də olur görsən əllərini tərpədirlər, o da gedir. Bəziləri də yavaş edirdi ki, 3 ilə 5 ilə ərə getsin, toyu olsun. Neçə dəfə tərpəndisə o saya uyğun olaraq o il hesablanır da, düzdür? O yaşda ailə həyatı qurursan. Bax, burada bir iki adətlər də var, mən götürmüşəm. Su çərşənbəsində evin damına buğda atırlar ki, bərəkət artıq olsun. Elin damına buğda atmış. Məhz su çərşənbəsində. Su çərşənbəsində, bəli. Sonra yazılıb ki, burada un çuvalının ağzını açıb qoyurlar ki, bərəkət paylayanda bağlı qalmasın. Belə bir adət gəlib çatıb bizə. Axar suyun qabağını kəsmək olmaz, kəssən sənə xətər toxunar, yəni bir bədbəxt hadisə gələ bilər başına. Və bu da qədim azərbaycanlı atamızın, belə deyək də, atalarımızın suyu müqəddəs görməsi ilə bağlıdır. Ki, yəni su müqəddəsdir, su bir bərəkətdir, ona görə də məsələn, su ilə daha həssas davranmaq lazımmış. Mən də birini bilirəm ki, bax, çərşənbələrdə, bayram günündə deyilər ki, evi təmizləmək, süpürmək olmaz, çünki evin bərəkətini qaçırırsan. Amma su çiləmək olar? Su çiləmək yəqin ki, olar. Vaxtımız var ikən uşaqlar, mən bir SMS-i də oxuyum. Salam Şahiq bəy yazıb, çərşənbəniz mübarək, çox sağ olun sizinlə bahəm. Sizi maraq da izləyirik və Novruzda ən qədim adətlərdən biri papaq atmaq adətidir. Uşaq olanda papaq atmışdım, atdığım papağın içində o qədər ləzzətli şirniyyatlar qoymuşdular ki, hamısını yedim, tərpənə bilmirdim, heyif keçmiş adətlərimizdən yazır. Məncə tam keçməyib, bu adətlər hələ də var və biz bu adətləri yaşatmalıyıq. Necə ki, atalarımızdan, babalarımızdan bizə bu adətlər miras olaraq qalıb. Dediyimiz tutaq ki, o az əvvəl də dediyə, saçdan kəsirsən, suya atırsan, zaman-zaman bu adətləri yaşatmaq lazımdır. İndi şəhər mühitində bir qədər çətin olsa da, amma kənd mühitlərində o şəraitdə o adətləri yaşatmaq olur. Yəni, papaq atmaq məsələsidir, nə bilim, qapı pusmaq məsələsidir. Mən bilmirəm, onun simbolizə edəcək hansı naxışlar var ki, onlar geyimlərdə olsun. Amma biz indi sənin dediyin o adətlənələrin geyimlərdə naxışlar, milli naxışlar və yaxud müxtəlif bizim simvolik elementlər vasitəsilə geyimlərdə yaşadılması məsələsində olmaq ki. Bu milli geyimlər də bizə atababalarımızdan yadigar qalıblar ki, biz xüsusi bax belə milli bayramlarımızda bu ənənəni yaşadırıq. Amma bunu belə deyək, müasir formada dizaynerlər fərqli də edirlər. Yəni, heç də o deyil ki, tutaq ki, hər hansı bir modelyar dizayner xanımın hazırladığı geyimi iki əsr əvvəl o cür də geyinirlər. Yox, sadəcə bu müasir yanaşmalarla da o müxtəlif rəmzi elementləri özündə əks etdirən geyimlər həm əcnəbi turistlərin diqqətini cəlb edir. Gəlirlər, burada baxlar, bu papağa, bu geyimi deyir. Bir baxım, Azərbaycan geyimi necə olur? Onu aparım, öz ölkəmdə göstərim. Və yaxud da ki, xüsusən də Novruz günlərində, milli günlərdə ailəvi şəkildə xüsusi çəkilişlər, maraqlı fotosesiyalar üçün ailələr bunu alırlar. Ata, ana, övlad, belə gözəl bir rəmzi çəkilişlər. Bəs görəsən, bax, elə
bu giyimlerin aktuallaşdığı günlərdə qiymətlər necə olur? Kirayə, satış qiymətləri artacaq mı? Bahar fəslinin gəlişini xalqımız böyük təntənə ilə qarşılayır. Keçmişdə olduğu kimi elə bugün də Novruz bayramında milli atributlardan geniş istifadə olunur. Bunlardan biri də ta qədimdən öz gözəlliyini qoruyub saxlaya bilmiş milli geyimlərdir. Milli geyimlərimizə toy və xına mərasimlərində, eyni ilə televiziya və verilişlərdə daha çox tələbat olur. Milli geyimlərimizdə çalışırıq ki, biz hər zaman milli ornamentlərdən istifadə edək. Bu Qarabağ, Şuşa, Şirvan, Xankəndi naxışları olur ki, biz çalışırıq mı ilhamlanaq. Novruz bayramı ərəfələrində xanımlar və bəylər bizə xüsusilə müraciət edir. Biz çalışırıq hər bir kəsə uyğun olaraq parça növlərini seçək, eyni ilə parçaya uyğun rəng növlərini seçək. Hər bir şəxsə özəl olaraq geyimlər çıxarılır. Təbii ki, bu eskiz üzərində və parça üzərində olur. Milli geyimlərin satışı və kirayəsinə tələbat əsasən Novruz bayramı ərəfəsində çoxalır. Geyimlərdən bayram şənliklərində, tədbirlərdə geniş istifadə olunur. Burada həm böyüklər, həm də uşaqlar üçün milli geyimlər təklif olunur. Satış və kirayə qiymətlərinə gəldikdə isə bu parçanın materialına, geyimin ölçüsünə və formasına görə dəyişir. Geyimlərimizin qiymətləri bölgələrimizə və geyimlərin üzərində istifadə olunan naxışlara əsasən dəyişir. Təbii ki, sifarişçi əsasən bizim geyimlərimiz boy və ölçü olaraq da dəyişir və qiymətlərimiz bu aralıqda olur. Böyüklərlə yanaşı təbii ki, uşaqlar üçün də geyimlərimiz olur. Hətta bizə tələbat olur ki, ailəvi geyimlərdə sifariş verənlər olur. Həm uşaq, həm ana, həm ata üçün xüsusi milli geyimlər hazırlanır. Milli geyimlərimizdə ətək, köynək, arxalıqdan əlavə xüsusilə araqçın və kəlağaydan istifadə edirik ki, bu bütün milli geyimi tamamlamağa yardımcı olur. Tələbatın artması kirayə və satış qiymətlərinə təsir etmir. İlaxır çərşənbələr və xüsusilə də Novruz bayramı ərəfəsində geyimlərdən əlavə həm də milli aksesuarlara da maraq artıb. Ən çox tələb olunan aksesuarlar isə araqçın, kəlağayı, kəmər və çarıqlardır. Tərlan Mahmudova, Zahir Həşimov, Tələ Səhər. Telesəhərin 3-cü saatında siz bir daha xoş gördük hər birinizi, əziz dostlar. 21 fevral tarixidir. Bugün həmçinin ölkəmizdə ana dili günüdür. Bu bir bayramdır və sevindirici hal ondan ibarətdir ki, bugün bizim dilimiz, doğma ana dilimiz yaşayır və bütün təhlükələrdən uzaqdır, nə yaxşı ki. Və ümumiyyətlə, hansı təhlükələrdən keçib bugün biz dilimizi necə qoruyub saxlamışıq, bax, bununla bağlı qonaqlarımızla ətraflı şəkildə danışacaq. Onları sizə təqdim etmək istəyirəm. Mətbuat Şurasının İdarə Heyətinin üzvü, əməkdar jurnalist, İki Sahil qəzetinin baş redaktoru Vüqar Rəhimzadə və Terminologiya Komissiyasının sədr müavini Profesor Sayalı Sədıbova bizim qonaqlarımızdır. İlk öncə xoş gəlmişsiniz deyirik və təbrik edirik bugün münasibət ilə sizi. Çox sağ olun. Çox sağ olun. Doğrudan da bugün bütün dünyada Beynəlxalq Ana Dili Günü kimi qeyd olunur və hər bir vətəndaşın bayramıdır və bu bayram münasibətlə bütün dünya vətəndaşlarını təbrik edirəm. Və bu bayramın özündə bir tarixçəsi var. Bengal vətəndaşları öz doğma dilini dövlət dili etmək üçün küçələrə çıxırlar və bu küçələrə çıxış zamanı mitingdə 4 nəfər tələbə həlak olur. Yəni, ana dili uğrunda həlak olmaq özü də bir şərəfdir. Məhz buna görə də bu şərəfli günü adlandırmaq üçün UNESCO-nun xətti ilə bütün dünyada Beynəlxalq Ana Dili Günü kimi bayram edilir. Təbrik edirəm hər bir kəsi bu bayram münasibətində. Çox gözəl. Azərbaycanda bilirsiniz, çoxlu xalqlar yaşayır. Həm Azərbaycan dili, eyni zamanda digər xalqların dillərinə biz həmişə hörmətlə yanaşmışıq. Adi vətəndaşlardan tutmuş ölkə rəhbərliyi hər bir xalqın dilində danışması, yazması, inkişaf etməsi üçün şərait yaradır. Bu onların haqqıdır, bu olmalıdır. Biz indi keçək müasir Azərbaycan dilinin indiki vəziyyətinə. Bax siz Terminologiya Komissiyasının sədr müavinisiniz, professorsunuz, yəqin ki, izləyirsiniz. Bax, mən gedirəm adətən kinoteatrlarda kinoya baxmağa, Hollywood filmlərinə və orada dublyajda bəzən ciddi səhvlərin şahidi ola bilirəm. Bəzən subtitrdə yazılan ifadələrdə səhvlərin şahidi ola bilirəm. Bəzən televiziyalarda da həmkarlarımız da bilərəkdən, bilməyərəkdən ola bilir, radioda, kanallarda. Sizin müşahidələriniz, Azərbaycan dilinin normaları ən çox harada daha çox pozulur və bunun səbəbi nə ilə bağlıdır? Əlbəttə, bu hər bir vətəndaşı düşündürür, təkcə dilçiləri yox. Azərbaycan dilinin inkişafı üçün dövlət səviyyəsində çox yüksək səviyyədə təminat yaradılmışdır.
Yəni Azərbaycan Respublikasının dövlət dili Azərbaycan dilidir və buna görə də Azərbaycan dili bütün istiqamətlərdə qorunmalıdır, inkişaf etdirilməlidir. Ancaq Azərbaycan dilinin qorunması inkişaf istiqamətində müəyyən işlər aparılsa da müəyyən problemlər var və bu problemləri birbaşa demək istərdim ki, Azərbaycan dilinin problemləri deyil, bu fərdi problemlərdir. Müəyyən dublyaj edilən filmlərdə fərdi tərcümələrlə bağlı olan problemlərdir. Ancaq ümumilikdə Azərbaycan dilinin çox yüksək səviyyədə qrammatikası yazılmışdır. Yüksək səviyyədə lüğət tərkibi var və hər bir şəxs öz fikrini burada ifadə edə bilir və bu zənginlikdən istifadə etmək, bu zənginliyi inkişaf etdirmək, bu zənginliyi qorumaq istər televiziyada, istər radioda, istərsə də mətbuatın üzərinə çox mühüm funksiya düşür. Əlbəttə, bugün o problemlərin aradan qaldırılması istiqamətində mühüm işlər görülür və fərdi şəkildə özünü göstərən müəyyən əyintilər, eyni zamanda dil normalarının pozulması, bu ən çox leksik istiqamətdə olan normalardır. Yəni, müəyyən sözlərin yerli yerində işlədilməməsi, müəyyən sözlərdə daha çox almalardan istifadə olunması, yəni Azərbaycan dilinin özünün daxili imkanları hesabına daha çox sözlər olduğu halda almalardan istifadə olunur. Bax, bu almalar dili ağırlaşdırır və istər-istəməz, məsələn, müxtəlif dillərdə sözlər var ki, o sözlər Azərbaycan dilində o sözlərin artıq məşəh səviyyəsində qarşılığı var. Sən almalar deyəndə siz nəyə nəzər oturursunuz? Məsələn, əgər elmi texnoloji yeniliklərdə yeni bir tərəqqi, bir yeni sözlər varsa, neologizmlər varsa, onların da daxil olması məncə bir problem yaratmaz. Əlbəttə, biz o almalardan söhbət edirik ki, o almalar məcburi sürətdə işlətməli, bu zərurətdir. Məsələn, kompüter texnologiyasından bağlı, təhsil sistemindən bağlı, balon sistemi, tip sahəsindən bağlı, məsələn, koronafobiyadır, koronavirusdur, bunların işlənməsi zəruridir. Yəni, texniki sahədə bunlar mütləq işlənməlidir. Hal-hazırda Terminologiya Komissiyasında elmin, texnikanın müxtəlif sahələrindən bağlı olan müxtəlif bölmələr fəaliyyət göstərir. Məsələn, fizika, riyaziya, kimya, biologiya, bunlar hamısı elmin sahələridir. Elmi üslubun formalaşmasında alınmaların işlənməsi zəruridir və biz bunları qeyd edirik. Ancaq bir də var ki, məşəhət səviyyəsində, məsələn, sürücü əvəzinə şofer, əyləc əvəzinə tormoz və yaxud da uzadıcı əvəzinə udilitənin. Bax, bu sözlərin işlənməsi əlbəttə... Amma bu var. Bu niyə var? Bunların qarşısı alınmalıdır. Qarşısını necə almalıyıq? Bax, bu məsələ qayıdarıq, amma... Lübək barədə az sonra danışarıq, elə daha çox mətbuata üstünlüyü verək. Vüqar bəy, izləyirsinizmi, bax, mediada gedən dil xətalarını, yəni mətbuat şurasının bir üzvü olaraq, daha çox onlayn mediada biz rast gəlirik, müxtəlif saytlarda, bax, cəlb edici xəbər başlıqları qoyurlar, amma səhvlər ən qədərdir. Təşəkkür edirəm. Hürmətli Sayalı xanım, ümumiyyətlə, dilin zənginliyi ilə bağlı, dilin cəmiyyətdə rolu, ümumiyyətlə, xalqlar arasında münasibətlərin formalaşması və zənginləşməsində rolu ilə bağlı kifayət qədər aydın fikirlər ifadə elədi və düşünürəm ki, dil həqiqətən də bir xalqın, bir millətin tarixini, müasirliyini özündə ehtivə eləyən, əşkilətdirən kifayət qədər zəngin bir vasitədir. Dil doğrudan da dili hər bir fərdin vətəndaşın kimliyini müəyyən edir, hər bir fərdin vətəndaşın belə deyək ki, qürurunu, onun şəxsiyyətini özündə ehtivə eləyən kifayət qədər zəngin bir qeyd etdiyimiz kimi vasitədir. Təbii, siz tamamilə düzgün qeyd elədiniz. Təkcə dil problemi həm ünsiyyətdə olan problemlər deyil, eyni zamanda mətbuatda kifayət qədər qüsurlu çalarlar özünü əşkilətdirir. Azərbaycanda ictimaiyyəti kifayət qədər, tək Azərbaycanda deyil, digər xalqlarda da düşünürəm ki, belə bir problemlərlə yaşanır. Hansı cəza tədbirləri təyin olunur? Əsasən, ictimai qınaq xarakterli, belə deyək ki, fikirlərlə bunu, belə deyək ki, mətbuat şurası olaraq bu dil bizdə monitoring aparılır və bununla bağlı müntəzəm olaraq mətbuat şurası hansı qəzetlərdə, media qurumlarında qüsurlara, xətalara yol verilməsi ilə bağlı faiz göstərsini və hansı məqalədə, hansı yazıda fikirlərdə qüsurların olduğunu ifadə edirlər, onu ictimailəşdirirlər və düşünürəm ki, amma belə deyək ki, tədricən bu proseslərin də mərhələli şəkildə müsbət dinamikaya yönəldiyini biz şahidi oluruq, mən bunu qeyd edə bilərəm. Azərbaycanda hətta bəzi televiziya kanallarında hətta görürsən ki, belə deyək ki, hansısa bir verilişin aparısında burada deyildi, əznəbi dillərdə sözlərdən istifadə olunması, yaxud da deyək ki, ləhcə formasında dilin cəmiyyətə, ictimaiyyətə çatdırılması ilə bağlı müəyyən problemlər yaşanır. Amma bu, düşünürəm ki, əvvəlki illərə nisbətən, yenə vurğulurəm ki,
həm belə deyək ki, formalaşma, həm bundan bağlı yanaşma tərzində müəyyən dəyişikliklər vardı, yaxşı mənədə dəyişikliklər vardı. Azərbaycan mətbuatında, xüsusilə elektron media qurumlarında qüsurların biz davamlı sistemli şəkildə şahidi oluruq. Sosial şəbəkələrdə xüsusilə bu məsələ qabarıq şəkildə özünü göstərir və ümumiyyətlə cəmiyyətə ən böyük dillə bağlı təsir vasitəsi mediadır. Bilirsiniz, ümumiyyətlə media ictimaiyyət üçün kifayət qədər ictimai fikrin formalaşmasında müstəsna əhəmiyyət daşıyan, rol oynayan bir vasitədir media. Ona görə də mediada bu qüsurların olmaması üçün bütün cəmiyyət öz belə deyək səfərbər olmalıdır. Tək o fərd yox. Bu günləri qəzetlər var ki, belə deyək ki, düzdür, az-az da olsa reallıq odur ki, bu var. Hətta belə deyək ki, korrekturası yoxdur. Yəni adi söz cümlə quruluşunda, söz ifadə olunmasında, hansı sözün harda olmasında və bununla bağlı qüsurların biz şahidi oluruq və bu doğrudan da bizi narahat eləyir və düşünürəm ki, Mətbuat Şurası bununla bağlı sistemli şəkildə işlər aparır və digər aidiyyatı qurumlar, istər dövlət, istər qeyri-dövlət təşkilatları bununla bağlı sistemli şəkildə işlər aparır. Mətbuat Şurasında dediyim kimi, müntəzəm, ardıcıl olaraq il ərzində bir neçə dəfə, bax bu həm yazılı mətbuatın, həm elektron mətbuatın araşdırması aparır, hansı mətbuat orqanlarına nə qədər qüsurlara yol verilib, bax bu ictimailəşdirir və düşünürəm ki, o ictimai qınağın özü böyük bir təsir vasitəsidir. Qudaməm, əlbəttə media öz yerində, amma dilin zənginləşdirilməsindən danışırıqsa yəqin Sayılı xanım da razılaşar. Təkcə mətbuat, təkcə şeir və yaxud mənzum-mənsur ədəbiyyat, yəni poeziya yox. Həmin dildə elmi və fəlsəfi əsərlər yaradılmalıdır. Dilin inkişafının ən əsas göstəricilərindən biri, zənnimcə, elmi ədəbiyyatın və fəlsəfi ədəbiyyatın üstünlük təşkil olunmasıdır. Yəni, bayatlarımız da gözəldir, şeylərimiz də gözəldir, amma bu kifayət deyil. Elmin dilin zənginləşməsi üçün, dilin inkişafı üçün bu çox vacib əhəmiyyət daşıyır. Ümumiyyətlə, bəli, buyurun. Vüqar müəllim qeyd edir, mətbuatda müəyyən dil problemləri özünü əks etdirir. O dil problemləri olsa da ancaq Azərbaycan dili çox mükəmməl, yüksək səviyyədə fikirləri ifadə etməyə nail olan analitik bir dildir. Amma Heydər gəlin bax konkret nümunələrdə bunu konkretləşdirək. Məsələn, mən bir neçə misal göstərə bilərəm sizə. Yüksək səviyyəli sözü və yaxud bir dəqiqəlik sözü. Bu bir vaxtlar ayrı yazılırdı. İndi isə məsələn qərar sən təklif olunur ki, bu bir yazılsın. Yəni bu dəyişikliklər, bu dilemmalar nə ilə bağlıdır? İnsanlarda şaşkınlıq yaratmır. Bu bir qədər konkretlik, stabillik olsa yaxşı olmazmı Sayılı xanım? Mən bir sıra məsələləri öz münasibətimi bildirmək istəyirəm, qoyulan problemlərlə bağlı. Buyurun. Birinci növbədə Azərbaycan dilində çox yüksək səviyyədə fəlsəfə əsərlərdə yazılır. Fizika, riyaziyyat, kimya, biologiya heç bir mütəxəssis öz fikrini ifadə etməyə çətinlik çəkmir. Çünki bütün sahələrlə bağlı terminologiya formalaşmışdır və bugün bizim orta məktəb dərslərimiz müxtəlif sahələrlə bağlı informatikadır, riyaziyyatdır, fizika, kimi. Yəni, bu sahədə bizim heç bir çətinliyimiz yoxdur. Ancaq dil, eləcə də elm inkişaf edir və elm inkişaf etdikcə ona uyğun olaraq sözlər yaradılmalı və o həmişə mütəmadi olaraq tənzimləməlidir və bu tənzimlədə terminologiya komissiyası tərəfindən aparılır. Eyni zamanda sizin toxunduğunuz məsələ, müəyyən sözlərin bugün bitişik yazılması, müəyyən sözlərin ayrı yazılması, deməli, 2022-ci ildə orfoqrafiya qaydaları Nazirlər Kabineti tərəfindən təsdiq olundu və orfoqrafiya lüğəti nəşr olundu. Əlbəttə, müəyyən bir mənalı şəkildə bu qarşılanmadı, ancaq mən deyərdim ki, orfoqrafiya lüğəti yüksək səviyyədə tərtib olunmuş bir lüğətdir, bir mütəxəssis kimi deyirəm. Ancaq sizin qeyd etdiyiniz yüksək səviyyəli sözü ayrı yazılır, bir dəqiqə sözü ayrı yazılır və bu sözlərin deyil müəyyən bir sözlər vardır ki, bunların yazılışında müəyyən düzəlişlər oldu. Məsələn, ən çox ehtiraza səbəb olan mail sözüdür, bu sözlərdə əvvəl i yox idi, sonradan i yazıldı. Yəni, sahman sözüdür, əvvəllər səliqə səhman formasına yazılırdı, sahman formasına yazıldı və bu, bilirsən, dilin birbaşa praktik olaraq tələffüz normalarına uyğunlaşdırması, yəni tələffüzün də orfoqrafik prinsiplərə uyğunlaşdırması. Nə etməliyik ki, bu orfoqrafiya lüğətindəki yeniliklər hamı həm mənimsəlilsin,
həm hamı bununla tanış ola bilsin. Çünki məsələn, bir neçə ilə bizim uşaqlığımızda apostrof var idi, apostrof qoyulub. İndi o yığışdırılıb, neçə vaxtı, yəni çoxdan yığışdırılıb. O latın qrafikasının qəbul olunmasına. Sanki hər bir ildən, iki ildən bir müəyyən yeniliklər olur, özü kifayət qədər. Yəni ehtiyac var mı bu yeniliklərə? Yeni sözlərin daxil olması, mən başa düşürəm, əlbəttə, lüğət də zənginləşməlidir, yeniliklər olmalıdır. Amma onların mənimsənməsi prosesində də sürətlə gedə bilir. Bax, bunun qəbul olunması, qavranılması, həzm olunması. Birinci növbədə onu qeyd etdim ki, latın qrafikası qəbul oldu və latın qrafikası qəbul olunan zaman sözlərin yazılışında bir çox problemlər yarandı. Məsələn, apostrofun aradan çıxarılması və bu mütəxəssislərin birbaşa iştirakı ilə müzakirə olunmuşdu və eyni zamanda apostrofun çıxarılması dilimizin daha da sadələşməsinə xidmət edir. Bugün əgər tələbələr və yaxud da şagirdlər tələbə qəbul komissiyasına imtihan verən zaman apostrofla bağlı nə qədər problemlər yaranırdı. Artıq bu problemlər aradan qaldırıldı və hər bir şəxs artıq bu yazı formasına öyrəşib. Əlbəttə, ilkin dövrdə deyirdilər ki, biz şeir sözünü tələffüz eləyə bilməyəcəyik. Biz feil sözünü tələffüz eləyə bilməyəcəyik. Necə yazılacaq? Artıq onlar haqqında da yeni orfoqrafik qaydalar müəyyənləşdirildi. Yəni, əvvəllər şi, apostrof qoyulursa, r yazılırdısa, İndi şeir formasında və yaxud da feil, feil formasında yazılır. Yəni, əslində, bu məsələdə ən çox əziyyət çəkənlərdən biri də, bəlkə də əziyyət çəkən həm də ki, bunun təbliğatında rolu olan jurnalistlərdir, media işçilərdir ki, bəlkə də Ülqar müəllim. Bu yeniliklərin, yəqin ki, daima bu publisistlərin və yaxud jurnalistlərin yazılı medianın məşğul olanların yanında o orfoqrafik lüğət olmalıdır ki, bir açıq baxaq görək, nə yenilik var. Nə var, bəli, 100% o hökmən. Ümumiyyətlə, çap mətbuatında xüsusilə korrekturana məşğul olan insanlar bir mənalı şəkildə həmin orfoqrafik lüğətdən istifadə eləməlidir, bir mənalı şəkildə. Hər gün yeni sözlər, belə deyək ki, bizim gündəliyimizə daxil olur, bizim ifadəmizdə işlənilir. Və ümumiyyətlə, dünya dəyişdikcə, təbii ki, bu əlifbada da və müəyyən ümumiyyətlə, dildə də müəyyən mənada, belə deyək ki, deformasiyalar, müəyyən proseslər baş verir və bu bir mənalı şəkildə düşünürəm ki, həmin belə deyək ki, dilin zənginləşməsi ilə yanaşı dilin qorunmasına da xidmət etməlidir. Bilirsiniz, bugün Azərbaycan dövləti dilimizin qorunması, dilimizin zənginləşməsi, dilimizin saflığı ilə bağlı kifayət qədər qərarlar var, kifayət qədər sərəncamlar var. Amma cəmiyyətin də üzərinə kifayət qədər məsuliyyət düşür və bir mənalı şəkildə biz, məsəl tutaq ki, ifadə edirik ilk öncə. İlkin özü də öncədir, öncənin özü də ilkdir müəyyən mənada. İlk əvvəl də elə. İlk əvvəl də həmin ifadədir. İlk olaraq ən yaxşısı. İlk olaraq əlbəttə ki. Yəni, danışıq tərzində də, təkcə yazılış tərzində deyil, danışıqda da biz bunları... İrəliyən dəqiqələr ola bilər. Bunu bir əlləyən dəqiqələr var. Dəqiqə onsuz deyirək. Bəli. Ona görə hökmən hər bir fərdin vətəndaşın üzərində bir vətəndaşlıq məsuliyyəti düşür, bir missiyası düşür, bu dilin qorunması bizim üçün ən ümumdə məsələdir. Rüqar mənim, bax siz bir peşəkar, bir təcrübəli bir şəxs kimi. Bax, bugün gəlin etiraf eləyə, dilimizdə kifayət qədər, məsələn, bəzi sözlərin analogiyasını biz Rusça deyirik. Bəli, bəli. Düzdür mü? Bu var. Bəli, tam bax, qaçın. Uje, davay. İstər istəməz. Bunun analogiyası bu qədər mi çətindir Azərbaycanda? Nədən irəli gəlir məhz həmin olsun? Bilirsiniz, bunu mən düşünürəm ki, praktik olaraq istifadə eləmək lazımdır və praktik olaraq hər bir fərdin, yenə deyirəm, vurğuluram ki, üzərinə bax, bu əznəbi sözlərdən uzaqlaşmaq üçün milli sözlərin aktiv şəkildə işlənməsinə önəm verilməlidir, bir mənalı. Bizim təbii ki, təhsilimiz müəyyən dönəmdə Rus dili də olubdur, indi hazırda bir çox dillərin öyrənilməsi vacibdir. Amma öz doğma dilini yaxşı bilməyən hansısa vətəndaş fərd istənilən məsələnin müqayisəsində digər dillərlə bağlı əziyyət çəkəcək, çətinlik çəkəcək. İlk növbədə öz dilini bilməlisən. Sonra digər dillərlə bağlı. Biz sizə təşəkkürümüzü bildirik. O sözlərin heç biri bizim lüğətlərə daxil deyil. Yəni, bu fərdlərin işlədiyi sözlərdə. Əlbəttə ki, Azərbaycan dilini qorumaq, inkişaf etdirmək, zənginləşdirmək, hər bir vətəndaşın, xüsusilə medianın üzərinə çox mühüm hissiyə düşür. Eləcə də televiziyanın üzərinə düşür. Yəni, bunu həm də sadə insanlar eləməlidir. Yəni, təkcə bunu media yox, yəni bunu biz edirik. Amma sadə insan bunu yaşatmalıdır həm də. Adi insan yaşatmalıdır. İşte, məktəblərdən başlamalıdır bu təbliğat. Çox təşəkkür edirik sizə elə. Çox sağ olun. Dilimizin inkişafındakı rolumuza görə də. Ana dilimizin saflığı qorunda gördüyünüz işlərə görə təşəkkürümüzü. Çox sağ olun. Ana dili bizim doğma dilimizdir, sərvətimizdir, onu qoruyub televiziyamızın özü bir çatırmayır. Nümunədir, bir məktəbdir bu televiziyanın özü. Həqiqətən də yaxşı mənada dilin qorunması, dilin inkişafında və ictimai fikirlə təsirində kifayət qədər müstəsna əhəmiyyətli rol oynayır. Çox təşəkkür edirik. Bir daha həm söhbətlərimizi, qonaqlarımızı sizə təqdim edirəm. Mətbuat Şurasının İdarə Heyətinin üzvü, əməkdar jurnalist, İki Sahil qəzetinin baş redaktoru Vüqar Rəhimzadə və Terminologiya Komissiyasının sədr müavini professor Sayalı Sadıqova ilə həmsöhbət olduq.
Ve keçid alırıq elə təsdiqini tapmış daha bir qanuna, hansı ki 2023-cü il yanvarın 1-dən qida təhlükəsizliyi haqqında qüvvəyə minən qanunda bax, qida etiketlerinin üzerindeki Azərbaycan... Bu işdə əslində çox irəliləyiş var, biz bunu görmüşük, amma bəzən görürsən ki, hər hansı bir tutaq ki, məhsulun arxa hissəsində yanında Azərbaycan dilində Rus, İngiliz, Qazaq, Özbək dilində də var, amma Azərbaycan dilində yoxdur. Ona görə də bu məsələyə ciddi diqqət göstərilməlidir və yeni qanunda da buna... Bəli, qanunda da bu... Azərbaycan dilinə tərcümə edilməsi vacib bir... Vacib də elə, bax, qida təhlükəsizliyi haqqında qanunda da bu öz əksini tapıb. Azərbaycanda istehsal olunan və ölkəmizə idxal edilən qida məhsullarının üzərindəki etiketlər, adlar, həmçinin onlardan istifadə qaydaları barədə izahat vərəqələri başqa dillərlə yanaşı doğma dilimizdə tərcüməsi ilə də müşayiət olunmalıdır. Bu tələb daha öncə qəbul edilmiş istehlakçıların hüquqlarının müdafiəsi haqqında və Azərbaycan Respublikasında dövlət dili haqqında qanunların müvafiq maddələrində də öz əksini tapıb. Növbəti tələb isə ondan ibarət ki, eyni xassəli qida məhsulları üzərində oxşar xassələr, xüsusi xassələr kimi göstərilməməlidir. Sahibkarlara müraciət edirik ki, öz işlərini tələblərə uyğun qursunlar. Yeri gəlmişkən bildirir ki, qida məhsulları üzərində etiket məlumatlarının pozulmasına görə İnzibati Xətalar Məcələsinin 447-ci maddəsinə əsasən vəzifəli şəxslər 1500-2000 manat, hüquqi şəxslər isə 4000-6000 manat məbləğində cərimə olunurlar. Qida Təhlükəsizliyi Agentliyi tərəfindən aparılan dövlət nəzarət tədbirləri və monitorinqlər zamanı aşkarlanan uyğunsuzluqlar, həmçinin Azərbaycan dilində markalanması olmayan məhsulların ölkəyə daxil olmasının qarşısının alınması istiqamətində ciddi tədbirlər görülür. Lakin istehlakçılardan xahiş olunur ki, qida sahəsində rastlaşdıqları uyğunsuzluqlarla bağlı AKTA-nın 1003 çağrı mərkəzinə zəng edərək məlumat versinlər. Çünki bütün bunlar həm də birbaşa istehlakçıların hüquqlarının pozulmasıdır. Xüsusən xarici ölkələrin Azərbaycanda olan dükanlar şəbəkələri, ərzaq dükanları şəbəkəsi illər boyu bu qanunun tələblərini yerinə yetirmirlər. Artıq necə deyirlər, sticker deyilən bir kağız yapışdırırlar üzərinə. Ərzaq mallar sektorunda demə olar ki, məsələ həll olunmaq üzrədir. UNICEF-in layihəsi çərçivəsində biz 150 adda körpə qidasının etiketlərini milli dilə tərcümə etmişik. Uzun illər İrandan gələn, idxal olunan ərzaq mallarının çox mühüm göstəricisi olan buraxılma tarixi və yaralıq müddətinin fars əlifbasıyla yazılması çoxlu sayda istehlakçının hüququnun pozulmasına və bəzən də zəhərlənmələrə səbəb olub. Amma yeni qanunla bütün bu problemlər öz hüquqi həllini tapacaq. Bununla belə 1 yanvar 2023-cü il tarixindən qüvvəyə minən qida təhlükəsizliyi haqqında qanuna əsasən qida məhsullarının etiketlənməsində Azərbaycan dilində məlumatlar olmadıqda onun idxalına və dövriyyəsinə yol verilməyəcək. Aysel Məmmədli, Orxan Ağazadə, Çinarə Vaqif, Teleseher. Və əziz dostlar, artıq 72-ci gündür ki, hətta biz bu sürü çərçəməsində bunu xüsusi vurğuluyuruq ki, bizim eko etirazçılarımız Laçın Şuşaxankəndi yolunda öz etirazlarını davam etdirirlər. 72 gün az müddət deyil. Günlük, əlbəttə artıq, ki. Təxminən 2 ay yarımdır ki, onlar öz haqq tələblərini irəli sürürlər. Elə bax, bugün ilk çərşənbədə də bu istisna deyil. Bağlanaq mı bir ora görə? 21 fevral tarixində artıq 72 gündür ki, insanlar öz etiraz aksiyalarını davam etdirirlər və elə bizim əməkdaşımız Elnur Tofiq hazırda oradadır. Yer gəlmişkən istərdik buradan elə onların bayramlarını... Çərşənbəniz mübarək Elnur, sabahın xeyir, buyur. Salam, sabahınız xeyir olsun Tofiq, sabahınız xeyir Hayda ilk növbədə. Çərşənbənizi təbrik edirəm və bütün tamaşaçılarımızın Çərşənbə gününü təbrik edirəm. Bəli, artıq 72-ci gündəyik. 72 gündür ki, Laçın Xankəndi yolunun Şuşadan keçən hissəsində etiraz aksiyaları səngimir və bu dəqiqələrdə də
aksiyalar devam edir yolun her iki istiqamətinde. Bəli, aksiyalar devam edir. Devam edirsə demek, hələ də tələblər ödənməmiş qalır. Çünkü aksiya iştirakçıları bildirirlər ki, tələblər ödənənə qədər bu aksiya devam edəcək. Və elə bu cürdə devam edir, elə geridə qalan 71 gündə olduğu kimi, gecə gündüz demədən açıq hava altında, bütün ağır hava şəraitində ekofəallar, vətəndaş cəmiyyəti könüllüləri, QHT mənsubları şuarlar səsləndirirlər, fərqli dillərdə pankartlar qaldırırlar və tələblər irəli sürürlər ki, ərazilərimizdə törədilən ekoloji terror, yaşıl terror dayandırılsın və təbii sərvətlərimiz talanıb aparılmasın. Bəli, artıq 72 gündür bu dinç mübarizə və mücadilə Laçın-Xankəndi yolunun Şuşadan keçən hissəsində davam edir. Və ağır hava şəraitləri oldu, ağır hava şərtlərində də bu aksiya davam etdi. Əsasən gecə saatlarında ümumiyyətlə Şuşada hava çox soyuq olur, hətta mənfi 10 dərəcəyə qədər şaxta olur. Amma bütün bunlar aksiya iştirakçılarının əhval ruhiyyəsində demək olar ki, heç bir mənfi təsir göstərmir. Çünki elə geridə qalan günlərdə olduğu kimi bu gündə yüksək əhval ruhiyyə ilə aksiya davam edir və bir məqama diqqət çəkim, aksiya hər gün səhər saat 8-də dövlət himnimizi oxumaqla, səsləndirməklə başlayır günə. Çünki bura suveren Azərbaycan əraziləridir və elə demək olar ki, hər bir yerdə Azərbaycanın bayraqlarını, üç rəngli bayraqlarımızı görürsünüz yüksəkdə və bu bayraq altında bu aksiya davam edir və ümumiyyətlə dinç xarakter daşıdığından buradan humanitar məqsədli yüklərin keçidinə iştirakçılar tam şərait yaradır və ötən gündə ümumilikdə 60 avtomobilin buradan keçidinə və avtomobillərin əksər çoxluğu isə Laçından Xankəndi istiqamətində əsasən yük daşımaları həyata keçirən və humanitar yükləri daşıyan avtomobillər oldu. Yəni gün ərzində yəni bu cür keçidləri biz qeydə alırıq. Elə geridə qalan hər gün demək olar ki, kifayət qədər bu yoldan humanitar məqsədli avtomobillərin keçidi həm beynəlxalq Qızılxaç, həm ərazilərimizə müvəqqəti dayanan Rusiya sülh məramlı kontingenti istərsə də təcili tibbi yardım avtomobillərin keçidinə şərait yaradılır. Amma artıq 72 gündür ki, elə aksiya iştirakçılarının gücü sayəsində, iradəsi sayəsində, əzmi sayəsində ərazilərimizdəki yataqlarımız, təbii sərvətlərimiz buradan daşınıb aparılmır. Və bunun qarşısı demək olar ki, artıq alınıb və aksiya iştirakçıları bildirirlər, müvafiq qurumların monitoring qrupu həmin ərazilərə getməlidir. Onlar üçün şərait yaradılmalıdır. Daha öncə rəsmi müraciətlər olsa da bu təmin edilməmişdi. Yəni artıq yəni bunun təmin edilməsi üçün 72 gündür ki, dinç mübarizə və mücadilə aparılır. Gün hələ yeni başlayır. Aksiya iştirakçıları ilə ötən günlərdə olduğu kimi yüksək əhval ruhiyyə ilə bu günə də başlayıblar və bizə onlarla bərabər Azərbaycan televiziyasının çəkiliş komandası olaraq elə aksiyanın ilk günündən buradayıq və hadisələrin inkişafı ilə bağlı sizi tamaşaçılarımızı məlumatlandırırıq bütün canlı bağlantılarımızla. Hələ ki gün yeni başlayır, qarşıda xəbər saatlarımız olacaq. Həmin xəbər saatlarına da bağlanacaq. Burada nələr baş verəcək, hansı məlumatlar olacaq. Çalışacağıq ki onu tamaşaçılarımıza çatdıraq. Tofiq Aydə, bizdən ələlik bu qədər sözü yenidən sizə buraxırıq. Elnur Tofiq, çox sağ ol, minnətdarıq və sənin və eləcə də eko aktivistlərin ilk çərşənbəsi mübarək olsun. Bəli, təbrik edirik və çox təşəkkür edirik. Yalnız güc, qüvvət arzu edə bilərik onlara və elə ekoloji təmizliyin təmin olunması məqsədi ilə vacib olan daha bir məsələ gündəmdədir. Söhbət Ekologiya və Təbii Sərvətlər Nazirliyinin məsələ ilə bağlı açıqlamasından gedir. Hansı məsələ gündəmdədir? Dizel avtomobillərin ixracının dayandırılması məsələsi. Bu məsələsində çoxdan da müzakirə olunur. Ümumiyyətlə, fikir versək, baxsaq, görürük ki, 2019-cu ildən ölkəyə elektromobillərin gətirilməsi və qanunvericilikdə, xüsusən ekoloji mühitin daha da saflığının qorunması məqsədi ilə bu tiplə avtomobillərə üstünlük verilməsi gündəmdədir. Hətta onların ölkəyə gətirilməsi ilə bağlı gömrük güzəştləri var, müəyyən güzəştlər də olunur ki, bu daha çox istifadə olunsun. 0%-lər, bəli. İndi isə dizel mühərrikli avtomobillər daha çox ziyan vura bilir bu havaya. Əlbəttə, benzinin də öz ziyanı var, amma hələ ki, benzin mühərrikli avtomobillərdən dərhal imtina etmək qeyri-mümkündür. Əlbəttə, dizeldən başlamaq lazımdır. Bu da o demək deyil ki, bir günə bütün bu avtomobilləri yığışacaq. Yox, təbii ki, belə deyil. Yalnız müəyyən məhdudiyyətlər qoyulmaqla, bax, elə bu problem aradan qalxa bilər. Görək, bu barədə ekspertlər nə deyir? Müzik
dizel ilə işləyən avtomobillərə və ya daha dəqiqi belə nəqliyyat vasitələrinin ixracına qadağa qoyula bilər. Bu barədə Ekologiya və Təbii Sərvətlər Nazirliyindən açıqlama verilib. Nazirliyin Ekoloji Siyasət Şöbəsinin müdiri Rasim Səttərzadənin sözlərinə görə, iqtisadi alətlərdən daha aktiv istifadə edərək, aksiz vergisini artıraraq məhdudlaşdırma işlərini daha sürətlə həyata keçirmək olar. Hətta bu istiqamətdə bugünə qədər bir sıra tədbirlər də görülüb. Daxiliyama mühərrikli avtomobillərdən köhnə o cümlədən avtomobillərin istifadənin biraz məhdudlaşdırmaq üçün deyək ki, dizel və benzin mühərrikli avtomobillər yaşı 7 ildən yuxarı olan avtomobillər üçün aksiz daha yüksəldici əmsalla tətbiq olunur. O cümlədən dizel mühərrikli avtomobillərin də məhdudlaşdırılması üçün o aksizlər dizel üçün benzindən daha yüksəkdir. Əslində, xəbər heç kəsi təlaşa salmamalıdır. Yəni, bu demək deyil ki, bir günün içində hamının dizel avtomobili əlindən alınacaq. Ekspertlər deyir ki, prosesə ölkəyə dizel avtomobilinin ixracının dayandırılması ilə başlamaq olar. Azərbaycanda da bunu mərhələli şəkildə eləyəcəklər. Yəni, ola bilsin ki, dövlət olaraq bir qərar verilsin və bu qərara görə ölkəyə dizel mühərrikli avtomobillərin gətirilməsi qadağan olunacaq. Dövlətin belə bir humanizm ola bilər ki, elan eləyər ki, hibrid avtomobillərlə və yaxud da elektromobillərlə barter eləmək şərtilə bu maşınları sizdən təhvil alırıq. Bu kimi addımlar atıla bilər. Ətraf mühitə daha çox zərər vuran elementlər araşdırılır, dövlət səviyyəsində bunlar araşdırılır və ötəri bir qərar da deyil. Bu qərar həm də ekoloji təmizliyin təmin olunması cəhətdən olduqca vacibdir. Digər tərəfdən isə ümumi mənzərəyə nəzər saldıqda bugünə qədər təşviq edici tədbirlərin həyata keçirilməsi nəticəsində ölkəmizdə ekoloji təmiz avtomobillərdən istifadə edənlərinin sayının ilbəil artdığının da şahidi oluruq. Nəzrin Malik, Orxan Ağazadə, Deli Səhər. Əziz dostlar, indi isə sosial mediada populyar olan xəbərlərə və görüntülərə keçid alacaq, amma ondan əvvəl bir məsələni qeyd edək. Çox üzücü bir xəbərlə həm də səhər açdıq. Ondan ibarət ki, bu gecə Azərbaycan Respublikasının xalq artisti, görkəmli teatr və kino aktyorumuz Ramiz Novruz dünyasını dəyişdi. Ramiz Novruz uzun vaxt idi ki, xərçəng xəstəliyindən əziyyət çəkirdi, öz mübarizəsini davam etdirirdi. Elə həmkarım da qeyd etdi, sən də bölüşdün ki, elə 2 ay bundan əvvəl teatrda, tamaşada şən görsənməyə çalışırdı, yəni peşəkar yanaşırdı da öz sənətinə. Nə qədər obrazlarla yadda qaldı? Teatrda, kinoda, Həzəsanov obrazı nəyə desən dəyərdi əlbəttə. Doğru, təəssüf ki, bu mübarizəyə yenik düşdü sənətkarımız. Allahdan rəhmət diləyirik, ailəsinə başsağlığı veririk. Qeyd etdim ki, mənlə təxmini 2 ay öncə Akademik Milli Dram Teatrında onun səhnə aldığı çox maraqlı obrazlardan birini, bir tamaşanı izlədim və heç hiss olunmurdu. Uzun zamanda artıq həstə ilə mübarizə aparır. Pozitiv idi, şən idi, deyib gülən insan idi. Hətta tamaşadan sonra o zaman tapıb gələn tamaşaçılarla da görüşürdü, onların fikirlərini alırdı. Necə gördünüz məni səhnədə, bəyəndiniz mi deyə. Tanrıdan ona rəhmət diləyirik, ailəsinə başsağlığa veririk. İndi isə keçid alaq sosial mediadan olan xəbərlərə. Şaiq, sabahın xeyir bir daha, buyur. Sabahın xeyir olsun bir daha. Mən də Allahdan rəhmət diləyirəm dəyərli sənətkarımıza. Bəli, mədəniyyətimizdə çox böyük bir itkidir. Ramiz müəllim daha əvvəllər də proqramımda qonaq oldu. İnsan kimi də gözəl insan idi, böyük bir sənətkar idi. Onun övladı Cavidana başsağlığı verirəm, ailəsinə başsağlığı verirəm. Çünki Cavidanla biz tələbə yoldaşı olmuşuq. Allah rəhmət eləsin, məkanı cənnət olsun. Sosial mediada, internet saytlarında paylaşılan çox maraqlı xəbərlərimiz olacaq sizə və əlbəttə ki, əsas gündəm Türkiyədə təkrar baş verən Hatay bölgəsində baş verən zəlzələ ilə bağlı olacaq məlumatımız. Artıq saytlar da yazmağa başlayıb. Türkiyədə baş verən yeni zəlzələdən sonra ölənlərin sayı 6 nəfərə çatıb. Əziz tamaşaçılar, Türkiyənin Hatay vilayətində baş verən təkrar zəlzələ nəticəsində ölənlərin sayı haqqında da kütləvi informasiya vasitələrində artıq məlumatlar yer almağa başladı. Türkiyənin Səhiyyə Nazirliyinin son məlumatına görə yeni yeraltı təkanları nəticəsində 300-ə yaxın insan xəsarət alıb. 18 nəfərin vəziyyətinin ağır olduğu bildirilir. Hazırda axtarış xilasetmə qrupları dağıntıların baş verdiyi ərazilərə cəlb edilib. Qeyd edək ki, fevral ayının 20-sində yerli vaxtla saat 20:04-də Türkiyənin Hatay vilayətində 6,4 bal. Saat 20:07-də isə bu vilayətin Samandağ rayonunda 5,8 bal gücündə zəlzələ baş verib. Zəlzələ ilə bağlı yeni görüntülər artıq paylaşılmaqdadır, yayılmaqdadır və həmin görüntülərdən
bir neçəsini də mən sizə təqdim edəcəm, əziz tamaşaçılar. Bax, zəlzələdən sonra Hatay Hava Limanında bir dünən axşam saatlarında panika yaşanıb. Və əlbəttə ki, o 5.4 bal gücündə zəlzələ hiss olunmaqdadır. Və əlbəttə ki, insanlar bunu hiss ediblər və panika içərisində orada da təbii ki, məhz görəvlilər bir-birlərini sakitləşdirməyə çalışırlar, insanları sakitləşdirməyə çalışırlar və panika anını yansıtan həmin görüntülər də sosial şəbəkələrdə ən çox izlənilən videolardan olub. Növbəti görüntülərimizdən biri, məhz bu dəhşətli zəlzələdən sonra əkin sahələrində çatların, yarıqların əmələ gəlməsidir ki, böyük ərazilərin ikiyə bölünməsi dronla çəkilən kadrlardan da aydın şəkildə görünür. İndi həmin görüntülərdən birini təqdim edirik sizə. Kahramanmaraş vilayətinin Hacı Bebek bölgəsində yerləşən əkin sahəsindən söhbət gedir. Bax, hazırda rejissorumuz təqdim edir. Yarıqlar və kurqanlar əmələ gəlib. Özü çox böyük bir şəkildə. Dronla çəkilən görüntülərdə torpaq üzərində olan kilometrlərlə uzanan yarıqlar və əlbəttə ki, kanal formasında olan böyük bir xətt görünür. Sözü gedən həmin görüntülər sosial mediada da elə ən çox paylaşılanlardan olub. İstədik ki, sizə təqdim edək. Əziz tamaşaçılarımız, növbəti məlumatımızı təqdim edəcəyik sizə. Bu məlumatımız insanların 10 il sonra Marsda rahat bir şəkildə yaşaya biləcəyi ilə bağlıdır. Sosial mediada bu istiqamətdə müəyyən məlumatlar paylaşılıb. Biz bilirik ki, Mars planeti üzərində tədqiqatlar aparılır, mütəmadi olaraq ora səfərlər təşkil olunur, olunmaqdadır. Məqsəd orada, o planetdə yeni bir həyatın, yaşamın təmin edilməsidir. Bunu SpaceX-in qurucusu Elon Musk özünün müsahibəsində deyib. Etiraf edirəm, mən optimistəm. İnanıram ki, Marsda insanların enməsi mümkündür və bu çox güman ki, 10 ildən sonra rahat bir şəkildə mümkün olacaq. Elon Musk SpaceX şirkətinin Marsda uçuşlar üçün nəzərdə tutulmuş 100 nəfərə, daha doğrusu 100 nəfər tutumundan malik və təkrar istifadə edilə bilən Starship gəmisinin bunun üçün hazırlandığını xüsusilə qeyd edib. Yəni, insanların rahat bir şəkildə yer planetindən Marsa daşınmasından söhbət gedir. Bugün baharın ilk müjdəçisi, Novruz bayramının ilk çərşənbəsi olan su çərşənbəsidir, əziz dostlar. Su aydınlıqdır, su şəffaflıqdır. Bax, elə bir çox məqamları da məhz su çərşənbəsi özündə cəmləyir, özündə ehtiva edir. Fikir verir, ata-babalarımızın, yəni Novruzun, Novruzun simvalizə edən o dördün sürkü var. Həyat onlardan ibarətdir, yəni onların cəmliyindən yaranır. Od, yel, torpaq və ilk çərşənbədə gəlbək ki, su çərşənbəsi. Bu çərşənbə necə qeyd olunur? Ümumiyyətlə, su çərşənbəsinin özünə məxsus xüsusiyyətləri nələrdən ibarətdir? Biz verilişimiz ərzində həm sizin fikirlərinizi öyrəndik, bizim dostumuz Şaiq SMS-lərinizi oxudu, bildirdi ki, müxtəlif bölgələrimizdə su çərşənbəsi ilə bağlı hansı adətləri var. Və maraqlı da adətlər yazırdılar. Çox maraqlı var. Bəli, çoxdur. Yəqin ki, verilişimizin sonunda onların bir neçəsini də təqdim edəyək, amma ümumilikdə süjetimizə nələr əks olunub, gəlin birlikdə tanışaq. Çərşənbə günündə çeşmə başında gözüm bir ala göz xanıma düşdü. Atdı mücgən oxun, keçdi sinəmdən, cadı qəmzələri qanıma düşdü. Bəli, Aşıq Ələsgərin də bu misraları məhz çərşənbə gününə işarət edir. Bu isə o deməkdir ki, qədim dövrlərdə su çərşənbəsində, eləcə də digər çərşənbələrimizdə də insanlar məhz çeşmə başında, su başında toplaşar, bir-birləri ilə hal-əhval tutar, bayramlaşardılar. Noruz bayramının həmçinin çərşənbələrin tarixi təbii ki, İslam dininin Azərbaycanda yayılmasından da əvvələ aiddir. İslamın bu coğrafiyada yayılmasından əvvəl də su çərşənbəsi xalqın, etnosun xatırladığı, ildə bir dəfə həyata keçirdiyi bir ənən olub. Qədimdə ata-babalarımız su çərşənbəsində pak suyun olduğu yerlərə, çay, bulaq başına gedər, əl üzlərini saf su ilə yuyardılar.
Su çərşənbəsi adətən dirilikdir, su paklıqdır, su müqəddəsdir. Bu çərşənbə su kultu ilə bağlıdır. Su çərşənbəsində keçmiş zamanlarda nənələrimiz bulaq başına gedərdilər. Orada bir çox ayinləri, ritualları yerinə yetirərdilər. Və bulaqdan ilk suyu götürüb lal su gətirərdilər evlərinə. Hətta o suyu evlərindəki körpələrin üstünə, xəstələrin üstünə belə çiləyərdilər ki, o xəstələrdə şəfa olsun. Su dirilik olduğuna görə. Və bəzən bundan xəmir yoğurardı. Ki, o xəmir bərəkətli olsun. Aşın suyunu həmin sudan qoyardılar. Su çərşənbəsi ilə bağlı unudulmuş inanclarımız da var. Bu çərşənbədə evin damına buğda atarlar ki, bərəkət artıq olsun. Axar suyun qabağını kəsmək olmaz. Kəssən sənə xətər toxunar. Belə inanclar qədimdə suyun müqəddəs sayılmasına dəlalət edir. Adət ənənələr var. Suyun üstündən keçməkdir, məmsus çiləməkdir. Novruz bayramında yəni yumurta boyuyurlar, qod-qodiyə gedirlər, qapıqul asırlar, tonqal qalırlar hər çərşənbədə. Yəni, əsas çərşənbə bəzi yerlərdə 20-si keçirilir, bəzi yerlərdə 21-i keçirilir. Əvvəlki adət ənənələr daha yaxşı idi, papaq atmaq ocaq başında. Sonra qapı busmaq, bildiyim bunlardır. Tonqal qalamaqdır, yumurta rəngləməkdir, qapı busmaq kimi maraqlı adətlərimiz var. Folklorşünas İlhamə Qəsəbova deyir ki, əvvəllər su üstündən atlanmaq adəti də olub. 3 dəfə atlayandan sonra həmin axar suyun uzaq yerində bir saxsı qap sındırıb, nə dərd bəlamız varsa bu saxsı ilə getsin deyərdilər. Su çərşənbəsi həm də xalqın bir çox adət ənənələrinə görə xəstələrə şəfa verdiyi üçün suyun üzərindən atlanarlar, azarlarını, bezarlarını suya tökərlər və o sudan gətirib xəstələrə içizdirərlər ki, ona şəfa olsun. Bir də onu demək istəyirəm ki, insanın bu dünyaya gəlişi su ilə bağlıdır. Ana bətinində belə insanlar su olmasa, döl su ilə inkişaf eləməsə, dünyaya gələ bilməz və insanlar son bu həyatla vidalaşıb gedəndə belə su ilə paklanırlar. Yuyulub torpağa təhvil verirlər. Əslində, su çərşənbəsi qədim ənənəyə görə ilin başlanğıc günü hesab olunurmuş. Burada su rəmzi məna daşıyır və ötən ilin bütün neqativ enerjisini yuyaraq aparır. İlinizin su kimi aydın olması diləyi ilə su çərşənbəniz mübarək. Gülnar İlqarqızı, Ramin Qoca, Teleseher. Bu çərşənbə günündə, ilk su çərşənbəsində biz tamaşaçılarımıza sual ünvanlamışıq ki, bildiyiniz və yaxud da icra etdiyiniz maraqlı ənənələrdən bizə də yazın, biz də öyrənək. Yazırlar deyəsən, baxaq, Şaiq, nələr yazırlar? Dostlar, SMS-lər çoxdur. Mən də indi nəyi çatdıracaq, su SMS-ləri proqramın sonuna kimi səsləndirəcəyik. Deməli, 49-72 nömrəli abunəçi yazıb ki, salam, yaxşı adətlərimiz var, amma indi çoxu unudulur. Ev yığışdırılırdı, hamı bir-birinin evinə gedirdi. Qızlar eşəyə minirdi ki, bəxtləri açılsın. Bəli, bu da elə bir adət olub, bəli. Amma indi arvada deyirsən, dur evi yığışdır, deyir, qoy serialın bitsin, sonra yığışdıraram. Yəni, 49-72 nömrəli abunəçinin SMS-i idi tamaşaçımızın. Aradakı uzlaşmanı, bağlantını mən anlaya bilmədim. Nə əlaqəsi var? Su çərşənbəsi ilə bağlı yeni məntiqi fikir edir. Bəli. 14-95 nömrəli abunəçi yazır ki, yalan danışmaq, adətləri soruşmuşuq, bir də cib yandırmaq. Amma bilmirəm, bu nə adətdir, birinci dəfə deşidirəm. 21-56 nömrəli abunəçi yazır ki, salam sabahınız xeyir olsun, bizdə də eləyirdilər fala baxmağı, tüklə üzüyü stəkana vurmaq. Ən məşhur. Amma nə qədər edirdilərsə, qızlarımız deyir, ərə getmirdilər, evdə qalırdılar. Cəllabatdan yazır bizə tamaşaçımız. 12-42 nömrəli abunəçi yazır ki, salam, bizdə suya 2 aydır, biz də suya 2 aydır həsrətik. Hara müraciət etsək də baxılmır, yardımlı rayonu Əfçadulan kəndindən. Xahiş edirəm, səsləndirərdik, səsləndirdik. Bu su çərşənbəsində suyunuz yoxdursa, valla nə deyə bilərəm. İnşallah ki, biz dua edək ki, sizin suyunuz olsun, aidiyyatı qurumlar bunu işitsin, bu məsələdə də sizə dəstək olsunlar, çərşənbəniz də mübarək olsun. Çox sağ ol, Şaiq. Duana mən də qoşuluram və ümid edirik ki, su çərşənbəsi hər bir tamaşaçımız üçün maraqlı olacaq, yadda qalan olacaq, yaxşı keçəcək. Günümüz mübarək olsun, dostlar. Təbrik edirik hər kəsi bu gün münasibəti ilə və ən önəmlisi, tonqallar qalansın bugün və üstündən xoflanarıq elə ağırlığımız, nə dərd bəlamız varsa, hamısı bax od üzərində qalsın. Sabah səhər yenidən görüşünüzə gələcəyik, hələlik.